görkəmi və geyim tərzinə görə 20-ci yüzyılın əvvəlləri üçün xarakterik Rus poeziyasının gümüş əsrinin şairələrinə, bəzən də fransız modelyeri Coco Chanel'ə bənzədirlər. Azərbaycan kino və teatr aktrisası, şöhrət ordenli xalq artisti Şükufə Yusupova. Onun sənətçi palitrasında təbəssüm, gülüş, ağrı, həyəcan var. Modern aktrisanın əsl cazibəsi ondadır ki, son dərəcə çılğın, əsəbi, ötkəm, məğrur, inad xarakteri müqabilində öz emosiyalarını məharətlə idarə etməyi bacarır. Kübar aktrisanın istedadının hüsnündə romantik çalarlar dayanır. Mehdi Məmmədov, Tofiq Kazımov kimi sənətkarların əlindən su içən Şükufə Yusupovanın Tütək Səsi filmindəki tutu obrazı onun sənətə ilk vəsiqəsi olur. Eşitdiyiz qısas olur. O gün sayalı ilə bizə gələndə qapıdan qovmuşdum axı. Ay, bir namus! Dostunun arvadına tamaslanan naç! Filmdə görkəmli rejissor Tofiq Kazımovun diqqətini çəkən aktrisa Milli Dram Teatrına dəvət olunur. Ömrünün 30 ilini bu teatrın səhnəsində yaratdığı yadda qalan obrazlar qalereyası bəzəyir. Tanrıdan gələn istedadı sayəsində Qılınc və Qələmdə Rəna, Dəli Yığıncağında Pırpızsona, Sizi deyib gəlmişəm də Həmidə xanım, Şeyx Sənanda Xavər, Biganələr Atelində Radmila, Köhnə Evdə Zəhra xanım, Qatildə müəllimə və adını çəkmədiyim onlarla obrazı məsum, solğun bənizli görkəmi ilə ciddi, dramatik, mükəmməl şəkildə füsünkar qadın jestlərindən istifadə edərək yaratmağa müvəffəq olub. Oynadığı obrazı daxili aləminin süzgəcindən keçirən aktrisa rol hüdudlarında çərçivəsində bitib tükənmir. Yəni o tamaşada cəmi bir fraqment oynasa belə tamaşaçıya personajın həyat həqiqətlərini göstərməyə kifayət edir. Akademik teatrın aktrisaları arasında kinoya ən çox çəkilən sənətkarlardan biridir Şükufə xanım. Tütək Səsi filmindən başlayaraq Xoşbəxtlik Qayğıları, Dörd Bazar Günü, Ad Günü, Asif Vasif Ağasif, Şir Evdən Getdi, Gümüş Göl Əfsanəsi, Tənha Narın Nağılı, Qəm Pəncərəsi, ümumilikdə 20-yə dək filmdə obrazı həyat verib. Teatr və kinoda pəri kimi zərif, dəmir kimi möhkəm qadın obrazları yaradan Şükufə Yusupovanın əslində həyat fəlsəfəsi çox sadədir. Hər zaman şükürlü olmaq və həyatda hər şeyi gözəl görmək. Yəqin ömrünün müxtəlif yaş mərhələsində gənclik təravətinin onu tərk etməməsinin səbəbi elə bundadır. Salam, hörmətli tamaşaçılar. Xoş gördük sizi. Daha bir dəyərli sənətkarın ötən günləri ilə qarşınızdayıq. Bugün biz Azərbaycan teatrının, kinosunun ən istedadlı aktrisalarından biri, xalq artisti Şükufə Yusupovanın ötən günlərinə qayıdacaq. Mən etiraf edeyim, əziz tamaşaçılar. Bugün çox başqa əhvaldayam. Bəlkə də heç bir proqramda bu əhvalda olmamışam. Çünki bugünkü proqramımızın qəhrəmanı ilə mənim gəncliyim, tələbəliyim bağlıdır. Mənim əziz, sevimli müəllim lərindən birinin biz bugün ötən gününü xatırlayırıq, danışırıq. Bu xalq artistimiz Şükufə xanım Yusupovadır. Şükufə xanım həmin o nadir sənətkarlardandır ki, öz şəxsiyyətinin və yaradıcılığının cazibəsi ilə illərdir ki, tamaşaçını səhnəyə bağlayır. O səhnədəykən alicənablığın, kübarlığın bir rəmzini görürsən, təcəssümünü görürsən. İşte orasıdır ki, biz obrazlarına baxırdıq. O illərdən, keçmiş illərdən indiyə qədər öz eleqantlığını qoruyub saxlayıb və Şükufə xanımın keçmişindən bir-bir vərəqləri qoparıb bugünə gətirmək üçün studiyamıza yığışan qonaqları təqdim edək. Böyük məmnuniyyətlə. Səbəbkarımız studiyadadır, yanımızdadır. Respublikamızın xalq artisti, çox dəyərli sənətkar Şükufə Yusupova. Daha bir xalq artisti Fuad Osmanov. Burada həm də toplaşanlar Şükufə xanımın hamısı yaxın dostlarıdır, əzizləridir. Onlardan biri dramaturq, yazıcı, əməkdar incəsənət xadimi Əli Əmirlidir.
Xalq artisti Əminə Yusif qızı. Teatr şünas Şükrifə xanımın yenə də yaxın rəfiqələrindən biri, hətta sirdaşımdır deyir Elmira Əliyeva. Və Əməkdar İncisənət xadimi Profesör Aydın Talıbzadə. Xoş gördük sizi. Hamınızı xoş gördük verilişimizdə. Və verilişimizə Aydın müəllim sizdən başlayaq. Təbii ki, rəfiqələrdən özündən də başlaya bilərik. Amma Şükrifə xanım o qədər təvəzzüfkar insandır ki, özü haqqında danışmağa çəkinir, özünü tərifləməyini istəmir. Halbuki çox böyük təriflərə layiqdir. Ona görə sizdən başlayaq bir tənqizçi, bir teatr şünas kimi. Sizin onun haqqında yazdığınız məqaləni, esseni oxumuşdum. O qədər gözəl yazmışsınız ki orada. Yazmışsınız ki, mənə bir sərgi salonu verin ki, qalanı oxuyacağım buradan olduğu kimi. Əvvəlcə oradan Şükrifə xanımın portretlərini asım. Sonra oynadığı xarakterlərin fotolarını asım. Daha sonra isə tək-tək nüsxələrdə sanki ilan boğazından çıxmış geyimlərini, cürbəcür elegant donlarını, əlcəklərini, şlyapalarını, boyunbağlarını asım. İndi sizə o sərgi salonunu biz sözdən ibarət olan sərgi salonunu sizə təqdim edirik. Buyurun. Çox sağ olun. Öncə mən elə bir məqamdan danışacağam ki, o yəqin ki, burada əyləşənlərin hamısını təəccübləndirəcək. Və Şükrifə xanım üçün bir definisiya vermək istəyirəm. Şükrifə xanım Azərbaycan teatr mədəniyyətinin Avropa qapılarından asılmış nazik tül zərif pərdədir. Teatrda belə bir teatrın truppasında belə bir aktrisası olan teatr bu aktrisanın əlindən tutub bütün Avropa dramaturgiyasını gəzintiyə çıxa bilər. Yəni Avropa dramaturgiyasında elə bir obraz yoxdur ki, Şükrifə xanım deyək ki, onun öhdəsindən gələ bilməsin. Jean Cocteau-dan tutmuş Tennessee Williams-a qədər düzdür. Tennessee Williams Avropa dramaturgiyası deyil, Amerika dramaturgiyasıdır, amma fərq eləməz. Dediyim nədən ibarətdir? Şükrifə xanımda bir şükufəlik var. Şükufəliyin simvolıdır. Şükufə fars dilində çiçək deməkdir və bu şükufəliyi özündə tam mənası ilə əks etdirir. Və mənim o bənzətmələrim sırasında bir maraqlı bənzətmə var. O qadınların yarpaq sırğaları olur. O yarpaq sırğalar ya metaldan olur, gümüş, ya da qızıldan olur. O yarpaq sırğalar çox havalıdırlar. Onlara balaca meh deyəndə onlar tərpənirlər. Ancaq Şükrifə xanımda da bu havalılıq var içində. Amma eyni zamanda bu yarpaq kimilikdə bir ülgüc kimilik də var. Yəni ülgüc kimi kəsə bilər. Və orada belə deyək də, əgər mən demişdim ki, dəmir ledi, bir tərəfdən dəmir ledilik var onda, digər tərəfdən isə çox belə romantik ovqat, o mehə qovşulmaq, o balaca mehdən belə elə ilhamlanmaq və səhnəyə atılmaq, kadra gəlmək. Və sonradan mən elə gələrəm ki, mən monolog söyləməyim, başqaları da danışsınlar. Və ondan sonra... Yan yörəmə baxıram, istəyirəm soruşum, Aydın Talıbzadə kimin haqqında danışıq? Şükrifə xanımın bu təvəzzökarlığı bizi buyurdu. Doğrudan, Aydın. Aydın müəllim, minnətdaram, biz davam eləyəcəyik fikirlərinizə. İstəyirəm elə Əli müəllimlə də bir qədər söhbətimizi davam eləyək. Bayaq siz söz saldınız Aydın müəllimin yazdığı essedən, orada çox maraqlı bir bənzətmə də var. Aydın müəllim Şükrifə xanımı Azərbaycan səhnəsinin üfüq göyərçini yaxud səma pərisi adlandırır. Görün nə qədər gözəl bir, zərif bir bənzətmədir. Əli müəllim, indi bu üfüq göyərçini və səma pərisi dediyimiz aktrisa çox məharətlə başqalaşmağı bacarır. Bu da aktyor sənətinin tərkib hissəsi daxı. İstər mesenatda sizin əsəriniz, istər köhnə evdə, yaxud sənətkarın taliyi, yaxud qatil, biz bir aktrisanı çox fərqli rakurslardan görə bilirik. Necə baş verir bu başqalaşma? Yəqin ki, bu aktyor sənətinin sirridir və nə qədər başqalaşsa da bütün o rolları ifa eləyəndə o Şükrifə Yusupovadır. Yəni, onun dəyişmir prinsipcə. Sadəcə aktrisa o qədər istedadlı, o qədər məlahətlidir ki, o bizi yormur. O hər roldə öz rənglərini tapmağı bacarır. Amma nə qədər o rənglər tapsa da, yenə də o
Əsas özə Şükfə Yusupova qalır. Ən vacibi budur ki, aktyorun məlahəti olsun, o sevilsin, o heç vaxt yormasın. Mən çox aktyorlar tanıyıram, çox gözəl rollar oynayırlar, baş rollar oynayırlar. Amma nədənsə sevilmirlər. Bu həmin o dediyim o məlahət məsələsidir ki, onun içərisində o abayaniya məsələsi var, o olmalıdır. Şükfə xanım ona görə çox fərqli ola bilir. Aktrisa fərqlənməyi bacarmalı, fərqli olmağı bacarmalıdır. Zaten bu onun peşəsidir. Yəni, əgər istedad varsa, əgər böyük sənətkardırsa, bunlar mütləq olacaq. Və Şükfə xanım ona görə istədiyi o rollarda həm də onun ampulağı məsələsi yoxdur. Yəni, o dəyişməyi bacarır. O komediyanı da oynamağı bacarır, dramanı da oynamağı bacarır. Və mən Gogolin əsərində, evlənmə əsərində, onu biz görəndə o mən məhdəl qaldım, bu Şükfə Yusupovadır. Yəni o rus qadınlarına məxsus, o sadə rus qadınlarına məxsus, hardasa iş görən, hiləgər və s. Bax, indi bu saatları ekranda görürük. Bax, onun rəqs eləməyi, bütün plastikası, bütün hərəkətləri, hətta danışıq tərzi, deməli Şükfə xanımın tamam fərqli bir obrazda biz onu gördük Bəhram Osmanovun quruluşunda. Bu çox maraqlı bir tamaşa idi. Mən elə bilirəm ki, Əli müəllim biraz təvazökarlıq elədi. Deməli Şükfə xanımın köhnə evdə oynadığı zar rolunda mən Şükfə xanımı sevdim. Bəli, çünki indi Əli müəllim ondan danışmadı. Elə bir zar oynamışdı ki, elə bil ki, doğrudan doğruya onun üçün yamasal, yəni yasamal, yasamala getmək elə bil ki, öz dünyasından məhrum olmaq deməkdir. Aha. Hər şeyi itirmək deməkdir. Nə üçün yamasal? Bilirsiniz, Bakılılarda yasamal indi Bakının mərkəzidir. Ən gözəl yerlərindən biridir. Amma mənim yadıma gəlir ki, insanlar Çəmbərə kənddən Yasamala köçmək istəmərdilər. Heç görmürdülər. Çünki o oranı kənd hesab edirdilər. Və Əli müəllimin piyesi də elə qurulub ki, və Zara, Bəhram Osmanov da Zaranı elə gözəl tapıb ki, Şükufə xanım da. O, deməli, bir konflikt var. Zahiri görkəmi, onun, belə deyək də, tülki milliyi. Bəli, bəli. Onun zərifliyi və bir tərəfdən də yamasal, kənd, bu necə geçsin? Və orada Şükufə xanım deyirdi ki, mən yamasala getmək istəmirəm. Elə gözəl deyirdi. Deyir, onu... Dünyanın 52 ölkəsində olmuşam. Amma yamasala yolum düşmüyor. Yolum düşmüyor. Məqamı həqiqətən də düşmüyüb yolum. O dünyanın 52 ölkəsində olub, hal qardı kimi. Amma doğrudan yamasala getmiyor. Yamasala. Yasamala getmiyor. Gəl həmən tabaşıdan bir fragmentə baxaq. Kökəlmiş. Bir də ki, qadın yaşa getdiyicə kökəlsə yaxşıdır. Səsin. Sus Melicika, sus. Ay canım, canım. Canım, çok yeke görünürüm. Vay. Ma, her şey gayret kullandı. Şimdi sakin oldun. Canı her işin üzerine değil. Her işin. Canım. Canıcık. Anne öldüreceksen değil mi canım? Niye? Pulacak. Ne vuram ben senden canım? Valla. Ne kadar borçlu kaldın? 10 dolar. 20. 25. 50. Ne mama? Deli olsam ama. Ne danışın canına? Çoktu. Ha. Ama hissediyordum ki. Ama. Ne kemenmedim. Bravo Şükfə xanım. Oyun üçün biçdiyi obrazı çox maraqlı şəkildə təqdim elədi. Mən bir şey də deyim ki, Şükfə xanım obrazını, şübhəsiz ki, rejissorun, traktovkası rejissorun deyimləri var, amma özü obrazı yaradır. O obrazı elə yaradır ki, və mənim yadımdadır Mecenat əsəri tamaşaya hazırlananda, o demək olar ki, biz hər gün ya gülaşırı söhbət edirdik telefonla və o nə eləyəcək, nə eləmək istəyir, filan səhnəni necə oynayacaq? Yadızda Şükfə xanım bir masanın üzərinə çıxmaq məsələsi var idi. Ki, Tağıyev oturub, siz masanın üstündən yaxınlaşmaq istəyirsiniz, amma siz masanın məhz üstünə çıxırsınız. Üzü qoylu uzanır və oradan o qəribə bir sürünür ona doğru gəlir və bir qadın qılığı ilə onu xaricə getməyə razı salmaq istəyir. Onda düşündüm, dedim, axı siz necə stol üstə qalxacaqsınız? Dedi, onu mən eləyəcəm. Dedim, elə olacaq ki, bu estetikada, estetik bir görkə pozulmasın. Dedi, yox, mən qalxacam və necə düşəcəm? Və bunu doğrudan da elə məharətlə elədi ki, mən özüm heyran qaldım ki, yəni aktrisa daima həmin rolün içərisində girir, onun xarakteri, özü üçün xarakteri yaradır
Ve onu necə ifa eləyəcək bunların hamısını düşünür ki, bu Şükrə xanım da əlbəttə ki, yüksək peşəkarlığın, tək istedad azdır, yüksək peşəkarlığın nəticəsidir. Və oynadığı gördüyü işə, oynadığı role gördüyü işə son dərəcə məsuliyyətlə yanaşmaq və məhəbbətlə yanaşmaq. O sevmədiyi rolü oynamaz. Bəli. Sizə də o lazımdır ki, istədiyinizi yazan sizsiz də dramaturq, yəni onu ala biləsiniz. Şübhəsiz. Mən məsələn, təbii ki, mecenat yazılanda mən artıq bilirdim ki, Sona xanım Ərəblinskayanı Şükrə xanım oynayacaq. Amma köhnə evdə. Amma köhnə evdə Şükrə xanımı mən nəzərdə tutmamışdım. Çünki onun o keyfiyyətini mən bilmirdim hələ. Ki o bu cür komik, dramatik rolü necə oynaya bilər. Görmürdüm. Biz Hüseyin Ağa'da Kişiyevin bir premyerasından qayıdırdıq. Üçümüz. Solmaz xanım, bir də Ələmirli, mən. Gedirik yoluna tamaşa haqqında danışırıq və birdən Ələmirli dedi ki, bir piyesim var. Onu Bəhram Osmanov az drama da qoyacaq. Verim, oxu, istəyirəm qızı oynayasan. Gəldim evdə, oxudum, dedim, nə qız? Zara. Belə bir ağır oyun qızını hiç oynayacaq. Özü də oxuyuram, gülürəm, oxuyuram, gülürəm. Deyirəm, yox, Zara olacağım. Belə, özü. Oradan. Və orada təbii ki, mən Şükrə xanım nəzərdə tutmamışdım. Hələ o dediyimdən başqa bir aktrisa nəzərdə tutulmuşdu mənim fikrimdə. Amma doğrudan da nə gözəl oldu ki, məhz Şükrə xanım oynadı o rolu. Və Aydın müəllim də hər şeyi bəyənən deyil Aydın məsələdir. Və bayaq danışanda da, Zara haqqda danışanda, onu hətta Williams'ın Arzu Tramvayı əsərində Blanche'la müqayisə edir ki, bu Azərbaycan teatrının Blanche'ıdır. Blanche de Bois gərək gələməyəm. Həbəri odur, yəni onunla müqayisə eləyirdi ki, xarakterin özünə görə, doğrudan da. Ondasa, əlim əlim deyir, Azərbaycan teatrı üçün tutaq ki, Şükufə xanım Blanche de Bois kimi itirilmiş aktrisodur. Yəni, biz Blanche de Bois'ını itirmişik. Çünki Arzu Tramvayı dünyada ən məşhur eserlərdən biridir. Ən çox tamaşaya qoyulan gözəl eserlərdən. Və o rolu məhz Şükufə xanım oynaya bilərdi. Və bununla bilərdi nöqtələr. Yox, gec deyil. Təbii, yəni biz hər hansı bir aktrisanın, aktyorun yaradıcılığından danışanda biz Azərbaycan teatrının problemlərindən danışırıq. Yəni bu bir mənalı şəkildə belədir. Şübhəsiz. Və təkcə bu sizə aid deyil. Bu onlarla aktyora və aktrisalara aiddir ki, onlar çox mükəmməl rolları itiriblər. Amma bir şansımız, bir uduşumuz var ki, Şükufə xanıma hansı obrazlar tapşırılıbsa, özü hansı rolu seçibsə oynamağa, biz nəhayətdə sənətkarlıq işi nümunəsi görmüşük. Əminə xanım studiyamızdadır. Əminə xanım, çox maraqlı bir fakt var. Siz həmin o aktrisasız ki, Şükufə xanım sizi görüb, bəyənib, sənəti sevib və səhnəyə gəlib. Bax, bu özü bir maraqlı ştrixdir. Mən istəyirəm bir bu barədə dostluğunuzdan da danışasınız. Bir də mütləq bilirsiniz nəyə toxunun. Siz də axı səslə işləyən sənətkarsınız. Şükufə xanımın səsi qeyri-ordinardır, bənzərsizdir. Deməli, burada danışan insanlar, əlim əlim, siz... Mən oxumamışam sizin fikirlərinizi, yazılım. Mənim Şükufə haqqında, necə o məni gənclikdən, mən gənc olanda, o ancaq məktəbli olanda məni görüb, mən bu sizin dediklərinizi sezmişəm və bayaq mən burada fayaya çıxıb gələndə bir dənə söz dedim. Dedim, Sovet İttifaqı vaxtında belə bir deyim var idi. Realist aktris, aktorlar və neorealizm dalğası. Bax, həmin bu dalğanı heç kəsin xəbəri olmadan Şükufə gətirib Azərbaycana. Heç vaxt mən ona deməmişəm bu sözü. Əgər deyirsənsə, biz dostluq yox, dost, buna dostluq deyilmir, buna həmrəylik deyilmir, o başqa bir şeydir. Ruhi bir bağlılıqdır. Bəli, bəlkə də ona görə ki, o da Yusifovadır, mən də Yusif qızıyam, bəlkə də. Demək istəyirəm, burada siz dediniz ki, bu insanın özündən çıxmağını mən görməmişəm və rollərdə mən tamaşaların çoxuna baxmışam, bir dənə o tamaşanı görmədim ki, musiqi komediya teatrında oynayırdı. Onu mən istəyirdim. Bəli, bəli, çox istəyirdim baxmağa. O ki, dramaturgiyə yaxşı mən tanışam o rolları və onu da demək istəyirəm ki, mən Azərbaycan Film Kinostudiyasının çəkdiyi 99 filmlərin obrazlarını mən canlandırmışam. Şükufədən başqa. Bir dənə filmdə haradasa Şükufə. Səsləndirmişsiniz. Ad günü. Bir hikayə, ay sağ ol, orada bir hikayəmsiz. Amma bütün filmlərdə yeganə aktrisa o və Şəfiqə Məmmədova özləri yazıblar rollarını.
Özleri can veriblər. O gürcülərə, ruslara, ermənilərə hamısına mən vermişəm səsi. Hamısını. Amma səsi də özü kimi nirealini qışqırmır. Boğazına salmır. Elə bilə danışır. Həyatdakı kimi. Həyatdakı kimi. Onu mənə deyirlər, niyə realizm? Şükürüşkü. Bizim yaxşı günlərimiz olub. Olub. Elə bilirəm ki, bundan sonra da olacaq. Çünki biz primerdə qonşuluqda yaşamışıq. Mən Şükürfənin çox xörəklərini dadmışam. Və həmişə biz şən keçirmişik günlərimizi. Heç bir dedikodu ilə məşğul olmamışıq. Bir səndə teatr işçisi olan incəsənət. Və biz tamamilə sənətdən danışmamışıq. Başqa şeylər danışmamışıq. Çox qəribədir. Düz deyil mi Şükürfə? Evet. Elədir. Özümüz danışırdıq. Ya yoldaşı nəsə gəlirdi, mənlə danışırdı, o da teatr şunasdı. Yəni rejissordu. Bilirəm. Teatr adamı. Bəli, bəli. Bizim öz simpatiyamız var bir-birimizə, Şükürfə bilir. Və ona görə Şükürfə mənim üçün həmin Şükürfədir. İnşallah. İndi isə sənə Nəriman Həsənzadə fikir eləmə. Şükürfə, sən fikir eləmə, gözəldir həyat. Nə qədər mən sağam, fikir eləmə. Bugün yanındayam, sabah haradasa, demə ki uzağam. Fikir eləmə, sən fikir eləmə, yeri qar alsa, göyü bulud örtüb duman çən alsa, mən odam, ocağam. Fikir eləmə, yenə yanacağım. Fikir eləmə, sən fikir eləmə heç vaxt dünyada. Mən geçsəm, sən qalsan, ayağın altda, orada da torpağım. Fikir eləmə, orada da dayağım. Fikir eləmə. Güzel. Kısa aradan sonra verişimiz devam edecek. Nar Ağacı filmi çekilirdi. Əminə xanım orada çekilirdi. Amma bizim belə də ünsiyyətimiz yoxdur filmin özündə. Əminə xanım çekilib gedəndən sonra mən gəlirdim. Və bizə yarım saatlik işıqları değişmək üçün vaxt veriləndə Tom Vaginin sürücüsü yandırırdı mikrofonları. Səsi Əminə xanımın bütün dublajda olan səsləri bütün Şəkinin o bizim çəkildiyimiz məhəlləyə gəlib çıxırdı dağ başına qədər. Biz və bir adam demirdi ki, abi biraz dincələk, biraz oturaq, nəfəs alaq. Səs yayılırdı doğrudan. Elə şeyi yaddan çıxarmaq olmaz doğrudan. O, çok güzel. Mən Ustad və Aynanı yazanda yazmışdım ki, Əminə xanımın bir də Həsən Əbluçun səsləri kamikadza səslərdir. Yəni doğrudan doğru. Sizin bənzətmələriniz aynıdır. Kökü doldurursunuz ha. Söhbətimizi Fuad müəllim sizinlə davam edək. Mən bir onu bilirəm ki, Şükürfə xanım sizi nə vaxt görsə sevinir. Yəni, əhvalı yaxşı olur, gülür. Nə baxıyır sizə? Ya mənim bir komik tamaşamı görür, onu bilmirəm. Amma gülür mənim doğrudan da ləzzət edir. Bu, çünki deməli... Nəyə görə? Çünki Rus dramında mən Osmanovu səhnədə görməmişdim. Mənim qızım hər dəfə deyir, Fuad Osmanov... Fuad Osmanov. Dedim ki, Həcər, gəl gedək, baxaq, hansı tamaşadadır. Fuad Osmanovu səhnədə görüm. Gəldim və Həcərin o sevgisi, ona baxan səhnədə və Fuad Osmanov, o sevgi mənə də keçib. İndi Fuad Osmanovu görəndə deyirəm, Həcər, Fuad Osmanov. Amma siz bir tamaşada birlikdə tərəfin qabili olmasa da birlikdə oynamışsınız. Mən Şükürfə xanımı haradasa 70-ci illərin axırından tanıyıram. O məni yox. Çünki ən populyar film o vaxtı Ad günü idi. Mən bir tamaşaçı kimi doğrudan bu filmə vırıldım. Düzdü. Sonra belə alındı ki, neçə illər keçdi İbrus teatrında. Belə alındı ki, mən tamaşada iştirak eləmədim. Amma bir tamaşaçı kimi... Şükürfə xanımı gördüm həm şirə bənzərdə, həm də insan səsi də, Çalışki Qolus. Doğrudan da gözəl tamaşalar. Sonra belə alındı ki, 2007-də Shakespeare tamaşasında. Amma belə tərəf müqabili
olmamışıq, amma bir tamaşada iştirak eləmişik. Doğrudan da gözəl Elçinin Efendiyevin əsəri idi. Bəhram Osmanlı idi. Mən burada bir müdaxilə edəcəm, sizin sözünüzü yaddan çıxartmayın. Orada Sara Bernard oynayır da. Xəstə qadın da özünü Sara Bernard kimi təsəvvür eləyir. Və çox maraqlıdır. Yad planetdən gəlmiş bir adam da Sara Bernard'a Şükrə xanıma vurulur. Yəni onu sevməyən adam yoxdur. Həm də yad planetli adam da. Şükrə xanım. Və ardından olar ki, aydın mənim. Bu ləzzət elədi ondan. Bayandan danışırlar. Ləzzət elədi. Bayandan elə gülür. Düzdür. Doğrudan gözəl tamaşa alınmışdı. Çox heyif ki, az oynadıq o tamaşanı. Amma yazılıb. Yazılıb, o yazı məndə var. Televiziyada geçsək yaxşı olar. Əlbəttə ki, tamamilə başqa. Oynamaq başqa şeydir. Və bilirsiniz, artıq 30 ildir Rus dramada çalışıram. Mən daha 31. Və bilirsiniz, hər teatr bir-birindən seçilir. Milli dram teatr, Rus dram teatr, gənc tamaşaçılar teatr. Və Şükrə xanım tamam seçilir də. Yəni, elə bil ki, Milli Dram Teatrında aktrisası deyil. Nə üçün? Siz seçilirsiniz də. Mən deyəni təsdiq edirəm. Yəni, hər teatrda sizə yer var. Və Rus Dram Teatrında siz başqa aktrisasınız. Doğrudan Avropa modern deyəm. Çünki o sözü mən əvvəlcədən demək istədim. Gördüm, aydın mənim deyəndə mən demirəm, mənim sözüm yoxdur. Özü də gözəl dedi bu sözləri. Mən aktoram, mən örgənib deyirəm. Mən belə gözəl danışa bilmərəm. Onun üçün aktor olmayanlar da o cür deyə bilməz. Yox. Elə ona görə aydın müəllimi biz dəvət eləmiş baxanımız oradan da. Şükür baxanımdan danışırlar, məndən yox. Şükür xanım, mən belə fikirləşirəm ki və əminəm ki, biz sizinlə tamaşada oynayacaq. Mütləq. İnşallah. Və mən istəyirəm onu deyim ki, hərdən yada salıram ki, doğrudan dahi aktorlardan səhnəyə çıxmışam. Bəxtim gətirib, Məlik Dadaşov kimi, Fuad Fuladov kimi. Hamısının adını çəkməyəcəm, çünki siyahı ola bilsin ki, uzun olacaq, kimsə inciyər kimisə yada salmaram. Amma sizin kimi bir aktrisa ilə də mən də səhnəyə ayağı qoymuşam. Mənim üçün böyük bir fəxirdir, doğrudan Şükrə xanım. Mən sizi ürəkdən sevirəm. O qədər məmnuniyyətlə danışdı Shakespeare-dən. Baxmaq həvəsimiz gəldi. Gəlin, balaca bir fragmentə baxaq. Amma Şükrə xanımla bağlı olan bir parçadır. Baxaq, görək nə hazırlayıblar. Deyirlər Turində Giulietta'nın heykəlini qoyublar. Ən böyük arzularımdan biri Turinə gedib o heykələ baxmaq. Baxıb görmək istəyirəm. Doğrudan Giulietta'dır. Baxı, səhnədən kənarda Giulietta yaratma ona misilsiz bir cəsarət lazımdır. Ona baxmaq istəyirəm. Amma deyəsən arzum ürəyimdə qalacaq. Kimdir məni burdan buraxam? Hansı şahzadə məni burdan xilas eləyəcək? Mənim ərim? Mənim ərim deyir ki, ümidinizi yedirməyin, bilmək olmaz. Bilirsiniz, mənim bir sirrim var. Düzdür, istəyirdim bu sirrələ gizli olaraq qalsın. Amma bu gecə fikirləşdim, nə üçün bu sirr mənimlə qəbirə getməlidir? Şükrə xanım, bu Sara Bernard obrazınızda bir ifadə var. Siz çox tez-tez bu ifadəni işlədirsiniz. Müsahibələrinizdə də deyirsiniz ki, Sara Bernard qəhrəmanın belə bir söz deyir ki, teatr həyatdır, teatr hərarətdir, teatrsız yaşamaq mümkün deyil. Mən istəyirəm bir qədər özünüzdən, həm bu rolunuzdan bağlı fikrinizi eşidək və nədən teatr bu qədər doğmadır, necə bir-birinizə bu qədər sıx bağlanmışsınız? Bunun kökündə dayanan nələrsə varmı? Yox. O, içərdən gələn bir hissdir. Bəli. Doğrudan. Çünki, yenə deyirəm, o qədər sevirəm sənətimi. O qədər sevirəm. Nə olur olsun, qırağda. O da səni çox sevir. Mən səhnəyə keçəndə, mən səhnədə addımı atanda, mən hər şeyi unuduram. Doğrudan. Ona görə hərarətdir, həyatdır, xoşbəxtlikdir, teatrsız, yaşamaq çox çətindir. Başqa cür? Necə? Mən, məsələn, elə düşünürəm, bax, indi biz Sara Bernard-dan danışdıq, Ələ Əmirlinin Zarasından danışdıq və digər rollardan danışdıq. Hər bir rolda başqasıdır, özgəsidir, yəni həyatda özünün reallığını tapa bilmir, reallaşdıra bilmir. Teatrda isə özünü tapır, özünə qayıdır, başqası ola bilir. Bəli.
O Coco Chanel olabilir. Yani bu reallıqda o Coco Chanel ola bilməyib. Deyim sizə bir. Mənə elə gəlir ki budur. Vallahi, bir əhvalat nəmizin Coco Chanel idi həyatda. Mən bunu bütün məsuliyyətimlə bir qadın kimi deyə bilərəm. Çünki necə ki məsələ Rus teatr icmasının içində Niyolova kimi ya da Alla Demidova kimi bir daşıyıcıları insanların zövqünə yön verəcək insanlar varsa bizdə bütün bunların hamısının təzahürü Şükufə xanımdır. Onun yolda gedəndə o şux qaməti ilə o başdan ayağa düşünülmüş və ən gözəl, ən mükəmməl halı ilə insanların ona necə həsədlə çevrilib baxması özü ən böyük alqışdır. Ən böyük tanınmadır. Ən böyük istilikdir. Şükufə xanımı yalnız bir aktrisa kimi deyil, bir insan kimi tanımağa çalışırlar. Çünki görürlər ondakı o daxili işığı, o daxili insancılığı, o dünyaya başqa bir gözlə baxma qabiliyyətini. Bayaq Shakespeare tamaşasından söz düşdü və Şükufə xanım orada özünü Sara Bernard'la eyniləşdirən xəstə qadın obrazından danışdıq və çox möhtəşəm bir obraz yaratmışdı. İndi bu əsərin müəllifi Elçinin müsahibəsi var. Gəlin onu dinləyək. Şükufə Yusifova bizim müasir teatr sənətinin görkəmli simalarından birisidir. Şükufə xanımın yaradıcılığında şəxsən mənim ən çox xoşuma gələn və elə hesab edirəm ki, o, onun yaradıcılığında bir ana xətt kimi gedir. O, həm dünya görüşün, savadın, həm də istedadın vəhdəti. Mənim üç piyesimdə oynayıb, rol alıb, rol yaradıb daha doğrusu. Səmimi şəkildə deyim ki, o üç tamaşadakı o üç obrazın üçü də bütün təfərrüatı ilə mənim yadımdadır. Söhbət gedir qatil tamaşasından, Ərəblinskinin həyatından bəhs eləyən sənətkarın taleyi. Bir də mənim Shakespeare piyesim o Üns teatrında oynanılmışdı. Üçü də bir-birindən tamamilə fərqlidir. Tamamilə fərqlidir və bu üç obrazın üçü də son dərəcə inandırıcı və canlı öz səhnə təcəssümünü tapıb. Shakespeare tamaşasında o Sara Bernard'ın rolunu deməli aparır. Sara Bernard'ın deyəndə əslində bu özünü Sara Bernard hesab eləyən psixi cəhətdən deməli xəstə olan bir qadındır. Qatildə tamamilə fərqli bir obrazdır. Bir müəllimədir, kimsəsiz bir qadındır, daxilən tənha bir qadındır. Bir dələduz insana rast gəlir, bu dələduz insan bunu aldadır və bu qadın bir tragediya içindədir. Və Şükufə o qadının daxili aləmini, yəni Şükufənin o dünya görüşü, Şükufənin savadı onun o qadının indiki halda o obrazın daxili aləminin dərinlərinə getməyə imkan verib ona. Sənətkarın taliyə əsərində isə tamamilə fərqli bir obrazdır, bir qrafinyadır. Şükufə xanım o qrafinyanın obrazını elə yaratmışdı ki, mən belə baxanda bir dəfə, indi danışıram yadıma gəlir, mən bir dəfə fikirləşdim ki, bu Şükufə deyəsən birinci həyatında elə qrafinya olub. 2-3 il bundan əvvəl bizim akademik teatrda İlyas Əfəndiyevin Mənim Günahım piyesi və Qara Qarayevin musiqisi əsasında bir çox maraqlı bir tamaşa hazırlamışdılar. Və orada Şükufə xanım orada əsas rolun ifaçısı idi. Söhbət gedirdi deməli, biraz yaşlaşmış bir balerina, bir aktrisanın həyatından, balerina həyatından. Şükufə xanım o obrazı elə yüngüllüklə, elə bilirsiniz necə yüngüllük, belə usta yüngüllüklə, daxili aləminə girməyi bacardığı üçün bir yüngüllüklə aparır. Bu da dediyim kimi onun o yaradıcılığındakı vəhdətin, yəni dünya görüşü ilə, savadla, istedadın vəhdətinin nəticəsidir.
Elmira xanım, sizinlə davam eləyək. Siz bir teatr şunasısınız, bunu bilirik. Teatr şunas kimi qiymətləndirirsiniz. Amma ondan əvvəl də onun rəfiqəsisiniz. Bəs rəfiqə kimi necədir Şükrə xanım? İnsan kimi dəyərləndirin bizim üçün onu. Sənətkar kimi hamı söz açır. Bilirsiniz, burada söhbət getdikcə fikirləşdim ki, deyəsən mən Şükrəni ən tez tanıyan insanım burada oturanların arasında. Çünki hələ 1974-cü ildə, o tələbə olduğu illərdə aktyor evindəki Mehdi müəllimin apardığı hər məşqə enirdik, baxırdıq, bir şeylər götürürdük və o zamandan Şükrəfə o qədər fərqli idi. Demək istəmirəm ki, başqaları daha az istedadlıdır ya daha az məharətli, bacarıqlıdır. Amma Şükrəfənin bütün varlığında, onun üzünün ifadəsində, onun davranış manerasında bir kibarlıq, bir özünü hiss etmək, özünü anlamaq xüsusiyyəti var idi. O səhnəyə çıxanda Mehdi müəllimin gözləri gülürdü. Həqiqətən, mən bunun canlı şahidiyəm. Mən özüm də Mehdi müəllimin tələbəsi olduğum üçün onun rəhbərliyi altında teatrşünaslıq fakültəsini bitirdiyim üçün onun necə reaksiyalar verdiyini çox yaxşı bilirdim. Və görürdüm ki, Mehdi müəllimi təmin eləyən az tələbə var və onların başında Şükrəfə gəlir. Şükrəfə, bilirsiniz necə, elə bil ki, ilahidən yazılan bir yazı var. O insanı həyatda aparır. İlahidən yazılan piyesi oynayır. Hə, ilahi həqiqətən elədir. Yəni, Şükrəfə düşünürsən ki, bu mühitdə büyümüyüb, heç zaman teatrdan əlaqəsi olmuyor. Özgəsidir. Bəli, özgəsidir, amma teatrı necə mənimsəyib və teatr onu necə qucaqlayıb və ona hansı emosiyaları yaşadıb və onu necə ucaldıb, necə qaldırıb, onu necə Azərbaycan qadınının ən bacarıqlı belə əlamətlərini ona bağışlayıb ki, bunun özündə böyük bir məna var. Hansı aktrisalarımız deyə bilər ki, mən hələ tələbə vaxtında filmlərdə az qala baş rolları oynayırdım. Hansı aktrisamız deyə bilər ki, mən Şükrəfə xanım kimi səssiz, sözsüz səhnəni Ad günü filmində oynadığı kimi elə oynayaram ki, o filmdə oynayanların hamısını üstələyərəm. Və elə yadda qalaram ki, illər keçsə də o baxışı, o davranışı, o yaşanan təlatümü heç kəs unutmaz. Bizim kursda ən gənc məktəbi bitirib universitetə daxil olan yeganım mən idim. Qalanları bir neçə ildən sonra əskərliyə gedib gələnlər, Gülşad Baxşıyeva, Svetlana Bravkova, onlar yaşlı idilər. Ona görə mənə baxanda uşaq kimi baxırdı Mehdi müəllim mənə. Özü də bilirdi ki, mən bir balaca əhval adamıyam. Gəlirdik məşqə, aktyor evində otururduq, belə eləyirdi, deyirdim, yox, Gülşad. Yenə mən. Məşq eləyirdilər başqa, sonra mən gəlirdim, dururdum. Necə indi Salih sənə dediyim kimi. Ona görə mən demək istəyirəm ki, Şükrəfə xanım çox plastik aktrisadır. Çox plastik. O indi 10 dənə aktordan 8-i plastik deyil. Ona görə bu böyük bir şeydir. Çox dəqiq qeyd elədi. Təkcə zahiri plastika yox, bətən plastikası yox. Daxili plastika. Şükrəfə xanım da çox güclüdür. Bayaq Elmira xanım da dedi, Şükrəfə xanım yaşantı teatrının aktrisasıdır. Dəqiqəçi teatrının aktrisasıdır. Amma onunla Baytik teatrının aktyoru da olmaq olar.
Bayetik teatrda işlemek olar. Hmm. Onunla klounadan da işlemek mümkündür. Mesela çünkü klounada semtinde işleyen Hüseyin Ağa Kişiyev oldu. Eledir mi? Eledir. Böyük Rommel tamaşasında Yulia obrazıydı da. Hə, Sərhoş Aslan'ın 50 illiyle əlaqədar benefis tamaşa hazırlanmıştı. Sadece olarak yaşantısız bir kukla kimi səhnəyə getirdi. Ve sonradan aha, biz gördük ki, deməli, Avdotya rolunda Gogol'un evlenmesinde, eledir mi? Avdotya rolunda türkü kimi oynuyordu. Bütün o plastikan, Fyokla'nın, bəli, Fyokla'nın deməli, bütün məğzi, bütün o plastikası məhz türkü kimliyində görünür. Türkü gecəstəri, türkü plastikası. Çok maraqlıdır. Yəni, çok şaxəli bir aktrisadır. Biz Aydın Talıbzadə ilə tanış değildik. Neçə illər. Gəlin tanış olaq. Tanış değildik. Və günlərin bir günü zəng çalındı. Aydın Talıbzadə özünü təqdim elədi və dedi ki, mən sizin haqqınızda yazı yazmaq istəyirəm. Dedim, müsahibə verməyəcəm. Dedi, yox, öz yazım olacaq, düşüncələrim sizin haqqınızda. Dedim, çox gözəl, nə yazmaq istəyirsiniz, yazın, mən buna müdaxilə eləmək istəmirəm. Çünki bu sizin öz fikirlərinizdir. Yazı çıxandan sonra Aydın Talıbzadə mənə zəng vurdu. Və mən o yazını oxuyandan sonra təzədən özüm zəng vurdum və dedim ki, mən şoka düşmüşəm. Niçin? Çünki Aydın Talıbzadə ilə o günə qədər bir-iki dəfə görüşdü o yazı ilə ala qədər. Amma o görüşə qədər, 5-10 dəqiqəli görüşə qədər bizim heç salamımız yox idi. Biz salamlaşmırdıq. Və o yazını oxuyanda mən dedim, bu insan məni görməyə, məni tanımaya, mənim içimdən keçən hissləri, duyğuları necə yaza bilər? O duyğuları heç kəsə deməmişəm. Doğrudan, bu heç yerdə səslənməyir, heç kəsə deməmişəm. Duymasa yaza bilməzdi. Şükrə xanım, bizim verişlərimizdə musiqi də olur. İndi sizin şərəfinizə Eldar Qasımov gözəl bir mahnı oxuyacaq. Özdə bu mahnı I Miss You mahnısıdır ki, onun klipində də Şükrə xanım çəkilib. I Miss You, I Kiss You. Yəni, darıxıram sənin üçün. Şükrə xanımı darıxanlar üçün qoy bizdən bir belə gözəl pay olsun. Eldar Qasımov. Sağ olun. Təşəkkür edirik Eldarın. Minnətdaram ki, bu böyük bir şərəf duyuram ki, bu axşam sizinləyəm. Sizinləyəm dostlar. Mənim üçün böyük bir şərəfdir ki, Şükrə xanım mənim bizim klipimizdə iştirak eləyib və müasir Azərbaycan anası obrazını yaradıb. Çox-çox-çox təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun, Eldar. Uğurlar arz edirik. Çox təşəkkür. Çox sağ olun. Bildiyiniz kimi, Eldar özü də bizim böyük aktrisamız Frəngi Şərifovanın nəvəsidir. Əlbəttə, o sənətə, sənətkara olan sevgi kökdən gələn bir şeydir. Aktrisanın psixotipi mütləq oynadığı obrazla haradasa müvafiq olmalıdır. Əgər o bağlantılar olmasa, heç vaxt o təbiiliyi, o, necə deyim sizə, orqanikliyi səhnədə... Xeyr, mənim oynadığım obrazların heç birində mənim xasiyyətim yoxdur. Xasiyyətin yoxdur, amma sən varsın. Doğrudan yoxdur. Sən varsın. Elmira xanım dəqiq bir şey dedi, psixotip. Psixotip olaraq. Onu inkar eləmək olmaz. İnkar eləmirəm, yox. Söhbət ondan gedir ki, mən özümdə o qadınların həyatını hiss eləmirəm. Özümü nəyə görəsə, kimə görəsə öldürmərəm, kimə görəsə yox. Sevdiyi bir qadın... Sevdiyi bir insana qarşı nəyisə görəndə ki, onu sevmirlər, onu qoyub gedirlər, ona xəyanət eləyirlər və o qadınlar özlərini öldürür. Mən özümü öldürmərəm. Vəl mənim, çox sağ olun. Bura qədər bizdən gəldiniz. Sözləriniz, ürək... Я вас любил, люблю и буду любить. Поклон вам низкий. Ve çok şad edin sizi görüyorum. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Minnettarım size. Ve verilişimizi Cihangir Novruzov'un müsahibesiyle devam ederek sizin aklınızda görek neler deyip. Bir yerde okumuşum. Okumuşuz hatta bir yerde. Bir yerde okumuşum. Bir kursda Mehdi Melim'in kursunda. O rejissorluk, biz aktörlük. Buyurun. Gelin dinleyelim.
Mənim həyatımda çox gözəl xatirələr oyandıran insanlar əsasən mənimlə birlikdə universitetdə bir sinifdə oxuduğumuz, bir kursda oxuduğumuz uşaqlar, dostlarımdır. Onların içərisində Azərbaycan teatr sənətinə böyük töhfələr vermiş, adı artıq Azərbaycan teatrına qeyd olunmuş, yazılmış gözəl sənət adamları var. Bu Hüseyin Ağa Təkişiyevdir, bu İbrahim Əliyevdir, bu Gülşad Baxşıyevadır. Yəni, onlarca mənim dostlarımdır. Amma bu insanların içərisində özəlliklə bir dost kimi, bir arkadaş kimi, bir sinif yoldaşı kimi, bir sənət yoldaşı kimi, bir sənətkar kimi. Bilirsiniz, universitetdə, məktəbdə o bəlli olan vəziyyətdə, bəlli olan şəraitdə, şərtlərdə bir yerdə oxursan, o sənin sinif yoldaşın olur. Amma daha sonra həyat içərisində yol getdikcə, uzaqda da olsan, yaxında da olsan, o sənin dostuna çevrilir. Özəlliklə, sənət dostuna çevrildiyi zaman onun ləzzəti başqa olur. Mən bilirəm ki, mən Şükufeyi hər zaman telefon açdığımda üzünü görməsəm də bilirəm ki, dodaqları qulağının dibinə qədər gedir, gülür. Çünki hər zaman onunla zərafat eləyərəm, bir-iki dənə onunla lətfə danışaram, ondan da bir-iki şey eşidərəm, hal-əhval tutarıq birbirimizdən və uzun söhbətin bitirilməsini bilmədən, necə bitirəcəyimizi bilmədən hər zaman söhbətlərimizi bitirərik. Mən Şükufeyə nə arzu edə bilərəm? Sənətdə öz dəstixətli ilə, öz estetik varlığı ilə, düşüncəsi ilə artıq Azərbaycan teatr tarixində özünə məxsus bir yer tutub. Təkrar olunmaz bir yer tutub. Şükufeyə mən can sağlığı. Bugünkü dövrlərdə, özəlliklə bugün, bu yıl, sonuncu iki ildə möhkəm can sağlığı arzu edirəm. Yaşa doluruq sənətin sirlərini özümüzdə daşıyırıq. Sakın heç vaxt o sirləri bir gənclərlə paylaşmadan bu dünyadan getməmiz doğru olmaz. Şükufə xanım, Cahangir müəllimlə bağlı nəyisə var mı söyləmək istədiyiniz? Özəlliklə bu müsahibədən sonra. Hansısa bir fikirlər, duyğular oyatdı mı sizdə? Mən deyim. Şükufə xanım zəng eləyəndə, ya mən ona zəng eləyəndə o gülüş, Cahangir müəllim dediyi o gülüş var. O qədər pozitiv gülüşdür ki. O qədər insana yaşamaq eşqi bağışlayır ki. Və o qədər sənin səsindən o səs sevinir ki, adam doğrudan doğru xoşbəxt olur. Bugün də bizi xoşbəxt edir. Bir-iki dəfə o gülüşdən bağışlayıb bizə. Hələ bağışlayıb, hələ az bağışlayıb. Səhərdən o dərəcədə gülmür. Aydın o gülüşü mən hiss edə bilmirəm. Gərək nəsə eləyək ki, bu onda verilişimizin növbəti qonağı, xalq artisti Sabir Məmmədovu dəvət edək. Bu zaman mütləq güləcək. Mütləq. Burada hadisələr var, söhbətlər var. Sabir Məmmədov, buyurun. Biraz çirkin oldu. Hoş gördük. Hoş gördük. Hoş gördük. O kimləri görürəm mən. Biraz əvvəl biz qatil tamaşasından qızğın danışırdıq. Budur, gəldi, çıxdı. Yazsan onu hamımız qətlə yetirəcəyik burada. Hoş gördük sizi. Sürpriz budur bax, yoxsa... Yox, hələ sürprizləri var qarşıda. Sabir müəllim, Emre xan, hoş gördük. Tərəf müqabili olmuşsunuz Şükufə xanımla. Qastrollarınız olub, birlikdəliyiniz olub, buyurun. Mən səhərdən qulaq asırdım hamısına. Necə görünürdüm? Çox gözəl Şükufə xanım. Şüfə xanım, mən sizi ürəkdən təbrik edirəm. Nəyə? Onu hələ demirəm. Onu demeyeceğim. Bilirsiniz nəyə görə? Nəyə görə? Ona görə ki, qoy olaya sir qalsınım da sürpriz olsun sizə inşallah. Telefonda deyərəm onu. Yaxşı. Sabir müəllim, sizin Trabzonda maraqlı hadisələriniz olub, tamaşadan sonra... Deyim, buyurun. Trabzonda, qastrolda olduğumuz vaxt Yaşar Nuriyev,
deyir, keçende her dəfə keçiddən, keçende deyirdi, xal, Trabzon'un xalq artisti Sabir Məmmədov. Çünki Trabzon'un bütün ahalisi Sabiri tanıyırdı. Tanıyırdı. Bizim de benziyir onlara. Çünki doğrudan söhbət tamaşadan gelir. Yo, bilirsiniz, orada Elmira Hanım festival var idi. Deməli, Qaradəniz ölkələri teatr festivalı, beynəlxalq festivalı idi. Mən orada ikinci dəfə, üçüncü dəfə idi iştirak edirdim. Ona görə eyni adamlar idi, hamısı tanıyırdı. Ev sahibi idi. Hamısı tanıyırdı ona görə. Tək Trabzon yox, biz Şübə xanımdan Ufa'da da olmuşuq, İstanbul'da da olmuşuq. İstanbul'da, Ankara'da. Ankara'da da olmuşuq. Bəli, bəli, 90-cı ildə biz bir yerdə olmuşuq Elmira xanım. Hiç değişmiyorlar abi. Sabri Mənim, qatil tamaşasından danışaq. Bayaq burada müxtəlif fikirlər oldu. Amma siz bir başa məşq prosesləri, partnyor, danışın biraz. Qatil tamaşası, vallahi necə deyim sizə, mən öz şəxsi yaradılığımda, yəni özümün, yəni teatrda və Şüvə xanım kimi bir aktrisə ilə tərəf müqabil olmağım və orada yerimin möhkəmlənməyi üçün çox vacib tamaşa idi mənim üçün. Ona görə mən açıq isə deyirəm ki, bütün o bəzi stereotiplər var idi ki, tutaq ki, Akademik Milli Dram Teatrının bəzi o stereotiplər. Mənə elə gəlir ki, biz onları sındırdıq. Yəni, ifa açılığımızla, ifa oyun baxımından demək istəyirəm. Və mənə də nəsib oldu bizim gözəl sənətkarımız, mənim dostum, dost deməyə, ona görə ki, yoldaşıq, biz yolda çox olmuşuq ona görə. Şüvə xanım mənə orada dəstək oldu, çox kömək oldu bir-birimizə sözün əsli mənasında. Amma ən əsası, bizim o tamaşa alındı. Hörmətli tamaşaçılar, ötən günlər verilişinin ikinci saatında yenidən xoş gördük hamınızı. Elmira xanım, sizinlə davam edək. O tamaşa həqiqətən Azdramanın tarixində belə bir keçid kimi. Çox maraqlı idi ki, az aktor var idi. Az aktor var idi, amma həm fabulanın özü, həm aktorlar o qədər enerji verirdilər ki, tamaşaçıya. O enerjini özünlə aparmaq, sonra onun haqqında düşünmək, bütün o gördükləri daxilindən keçirmək özü insanları teatra çox yaxınlaşdırdı. O tamaşa, bilirsiniz, insanların yenidən teatra qaytarılmasında mən açıq deyə bilərəm ki, böyük rol oynadı. Və insanlar Şükufə xanımla Sabir müəllimin oyununa, o təzada, o iki, necə deyim, tam belə bir-birindən fərqli yaşam tərzinə baxmağa gəlirdilər. Elmira xanım, gəlin tamaşadan. Mən o tamaşada oynamaya da bilərdim. Çünki mən o vaxt teatrdan gedmişdim bir neçə aylıq. Və necə oldu? Və oldu, elə oldu ki, Mehriban Ələkbərzadə ilə telefon söhbətimiz idi. Mehriban dedi ki, mən tamaşa hazırlayacağım. Azdramada piyesi oxumaq istəyirsən, Elçinin piyesini göndərdi mənə. Mən oxudum, zəng vurdum, dedim, bu tamaşada mən oynayacağım. Sizin hissiyatınız da güclüdür. Və teatrda o tamaşayla tezədən qayıtdım. Bir də Şübə xanım yadınızdasa, düz yer, doğrudan getmişdi, bir problem var idi. Bizim orada səhnəmiz var ki, mən orada bir pləkanın üstündə Şübə xanımı mən vururam. Bir dəfə yox, bir neçə dəfə vururam, yıxılır, belə səhnələr var. Təsəvvür edin ki, onların heç birində mənim əlim Şövə xanıma dəyməyib. Dəyməyib. Amma necə təbii görsənirdi o səhnə. Şüşəni yerə atırdıq əlimizlə. O sınırdı. Mən arxaya keçirdim. Keçə-keçə bir də gördüm. Sabiri görmürlər. Sabiri kürəyi görünür. Məni isə görürlər. Mənə bilirlər. Orada şüşə var. O emosional bir vəziyyətdə yenə də biz bir-birimizdən qoruyurduz. Çox-çox zövqdən. Belə situasiyalar mı çox olur? Gəlin tamaşadan fragmentə baxaq. Salam müəllim. Salam. Sizə kim lazımdır? Məni tanımadı. Sizə nə lazımdır? Tanımadı, səhəl müəllimə. Kitab? Sən hara, nə münasibətlə? Açamsa gəlməliydim bura, axır ki gəldim. Suyun içindəsən ki? Yağış yağ. Dayan, bayaq mən məktəbdən qaydanda bizim səki ilə üzbəyüz. Orada dayanan sənin. Hə. Mən o vaxtdan o
eləmirdim gəlin. Ürək eləmirdim. Heç də başa düşmürəm. Gəl, gəl keç içəri. Keç. Gəl, keç. Çıxar pəncəyini. Yo, yo, eybi yox, Məlimə. Necə yenə eybi yox? Alın. Alın, çıxar pəncəyini. Üşüyürsen? Yok, yok, yok. Tanıdınız mı? Görün ne kadar vakit geçip. Tanıdım. Elbette tanıdım. Gözəl tamaşaydı, doğrudan da. Gözəl tamaşaydı. Bir de bilirsiniz, Şükufə xanımın bir aktrisa olarak səhnədə düşdüyü ekstremal vəziyyətlərdən çıxış qabiliyyəti də mükəmməldir axı. Tamaşa da elə canlı yayım kimidir de efirdə. Yəni səhnədə nə baş verirsə, oradan çıxmağı bacarmaq lazımdır hadisələrdə. Aktyorun istedadını açmaq üçün gözəl material lazımdır birinci növbədə. Əgər dramaturji material kamil olursa, oradakı doğru, personajlar, doğru, obrazlar, aktrisanın bütün o istedad arsenalında nə varsa onları çıxartmağa imkan verirsə, bu artıq tamaşanın təbii ki uğurunu müəyyənləşdirəcək. Və yenə deyirəm ki, Şükufə xanımın mənə elə gəlir ki, oynadığı rollar içərisində ən gözəl rollardan biridir. Və Şükufə xanım orada yaşayır, sarsıtmağı bacarır. Aha. O onu deməli qətlə yetirəndən sonra, onu zəhərləyəndən sonra ki, o polisə də demişdi ki, mən bir cinayətkar da tuta bilmirəm, o qollarını belə çox, o bayaq Aydın müəllim idi, o plastikası Şükufə xanımın. Bəli. Necə əllərini uzadır, qandalı çünki, yəni mən öldürmüşəm. Çox əlindən söz düşmüşkən Şükufə xanımın, əlim əlim, çox sevdiyim bir jesti var, əlini belə qəribə belə bir cür belə saxlamağı var. Sən elə bilməzsin. Həmişə onun əli belə, belə bir cür belə havada. Onu ancaq dərs deyəndə də tuturdu. Bəli, bəli, dərs deyəndə də nizanı başa salanda, səhnədə bayaq müşahidə edirəm, oturub o əl dinç deyəmir. Yaxşı mənada təbii. Bayaq Salih ekstremal hadisələrdən danışdı səhnədə. Böyük rolu oynayarkən səhnədə sizin şlyapanız yanıb. Saçı, saçı. Saçılar yanıb. Gəlin o fragmentə baxaq, sonra siz onu izah edəyəsiniz. 20 ildir ki, ər arvad. Bu kədərli faktin niyə xatırladı sənə? Eh, əzizim. Vaxt var idi, biz bir-birimizi sevərdik. Ha? Oy, valla yaxşı qutarmısınız Şükufə xanım. Yani, bilirsiniz, mən sizə deyim, orada elə bil bir andı, hə? Bir anda olur. Amma mən o yananda onu çəkib çıxardanda zülüm çəkmişəm. Çünki nə qədər şpilka var idi, klei var idi, yapışdırılmışdı. Onu çıxartmaq çox çətin idi. Bu bir, atmaq istəyəndə bizim gözəl rəssamımız Solmaz Haqverdiyevanın çox gözəl dekorasiyası vardı. Bütün dekorasiya Cunadan olmuşdu. Mən onu o tərəfə atmaq istəyəndə kulis arxasına birdən dedim ki, mən onu açsam, cunalar yanacaq, bütün teatrın səhnəsi yanacaq. Bu andı, amma görün nə qədər fikirlər keçmişdi. Və mən bütün bunu parikı o tərəfə atmadım. Atdım, Hamlet Xanızadənin bir çıxışı vardı məndən sonra. Sofanın altında idi o. Dönə tamaşaçıları düşünmüşsünüz. Hə, o onun altında idi, o tez parikı götürdü əli ilə. Və mənə elə gəlir ki, o tamaşaçılar da görünməyən bir əli görüb, gülürlər. Özdə siz əlinizi oda vurursunuz. Əməlli başda oda vurursunuz. Siyavuş Aslan da çaşır orada bir anda. Orada çox təhlükəli Şamdan yanında. Gəlin sizin filmlərinizdən ibarət bir kollaja baxaq. Əməkdaşlarımız hazırlayıblar. Mən bax canımı da qurban verərəm. Tək ki sən ziyarətə gedəsən. Kətdə bir kişi qalmayıb ki ziyarətə getməsin. Kərbəlayı olmasın. Vallahi adam lap xəcalət çəkir. Vaqif kimdir? Beşinci mərtəbədəki Leyvanın oğlu. Demişdim axı, heç kimə verməyin. Heç olmasa bir dəfə mən dediyimi eləmək olar.
Şimdi uşaqlar üçün nədə çalacağım? Büyük kişi, bu söz zengurum getir. Yadından çıxmasın. Səlim dildən mangalı da getir. Bilirəm. Siz dünyaya ikinci dəfə gəlseydiniz, rejissor olardınız. Ancaq xayiş edirəm, bu suala səmimi cavab verin. Yox. Yaxşı, bu suala özüm necə lazımdırsa cavab yazaram, sağ olun. Bəli, buyurun. Bağışlayın, belə sürəm. Qəzətdə oxuyarsınız. Çox maraqlıdır ki, Şükufə xanımın teatr yaradıcılığını və kino yaradıcılığını yanaşı qoyanda, baxmayaraq ki, eyni aktrisada o qədər fərqli insanlardır. Kamera qarşısında Şükufə xanım başqadır. Canlı teatrda, tamaşaçı ilə ünsiyyətdə o tamamilə başqadır. Kino yaradıcılığının sizin fəaliyyətinizdəki yeri, rolu Şükufə xanım, bunu necə qiymətləndirirsiniz? Şansınız var, maşallah, çox çəkildiniz filmlərə. Yəni, mənə elə gəlir hər halda... Yox. Gəlin, mən birinə ipucu verim. Təsəvvür edirsiniz, birinci rolu Zürafə rolu olub. Yox. Nə? Zürafə rolu? Bəli. Tütəksəs. Tütəksəsi. Tütəksəsi. Mən Zürafəni sonra oynadım. Şirevdən getdi. Zürafəni sonra oynadım. Sonra. Sonralar olub. Tütəksəsi və paralel elə oldu ki, Rasim İsmailov film çəkirdi və bir seriyadan artıq lent çəkilmişdi, kadrlar vardı. Amma iki seriyə çatışmır. Özü musiqili filmdə o. Asif, Asif, Agasif. Yox. Bir bazar günü. Bazar günündə. Bazar günü filmi heç görməmişim. Sözün düzü filmlərimi çoxum görməmişim. Siz niyə filmlərinizə baxmırsınız? Özümə baxmaq istəmirəm. Bilirsiniz, mənə elə gəlir ki, Şükufə xanımın istedadı tam olduğu kimi teatrda açılır. Onun kinoda mənə elə gəlir ki, onun istedadına uyğun gələ biləcək və onu tam aça biləcək rolu yoxdur. Mən də razıyam. Kino onun həyatında aktrisa kimi bir epizoddur, belə hesab edirəm. Amma onun əsl mən aktrisa kimi, sənətkar kimi bütün imkanlarını məhz teatr səhnəsində görmüşüm. Və belə də olub. Kino yenə deyirəm ki, əlbəttə ki, kino tarixdə qalmaq üçün, görürsən, illər keçib, sən özünü görmək, yadigar kimi, çox gözəldir. Məsələn, Hökümə Qurbanova bilirsiniz ki, kinoda heç bir rolü olmayıb. Amma onu bağışlamaq olarmı filmində Hökümə Qurbanova canlı şəkildə görmək artıq bu tarixə əhəmiyyəti olan bir şeydir. Amma film daha çox popülərləşdirir insanı. Amma Şükufə xanım məhz teatr aktrisasıdır və onun ən, o istedarının ən parlaq cəhətləri məhz teatrda açılıb. Və bunların çox şadam ki, orada Zaran mənim əsərimdə, iki əsərimdə oynayıbdır və doğrudan da aktrisa bütün öz məharətini imkan daxilində kifayət qədər belə deyərdim ki, göstərməyi bacarım. Mən bizim mecenat tamaşasında Sona xanımı onun haqqında oxuyanda rolu, mən çox narahat idim. Nəyə görə? Çünki materialı oxuyanda, dramaturji materialda həyatdakı kimi eyni şeylər yox, yazı yoxdur. Ümumiyyətlə, Sona xanımın həyatından heç nə yoxdur. Və mənə çətinlik gətirilən bir şey vardı ki, Zeynalabdin Tağıyev çox yaşlıydı. 57 yaş aralarında fərq var. Fərq vardı və mən istəmirdim ki, söhbət əsnasında soruşurdum, kim tanıyırdı, kim görmüşdü. Soruşurdum ki, bunlar necə olub, deyirdi, hamı deyirdi. Ki, pula görə gedib, ki, bu bir ildən sonra rəhmətə gedəcək. 13 yaşında qız olandı. Amma mən bunu göstərmək istəmirdim. Tekstdə o yoxudu. Dramaturji materialı. Sevgini göstərmirdim. Mən, çünki bu qız ata sevgisini görməyib, ata nəvazişini görməyib. Mən bir şeyi başa düşürəm ki, həyatda uşaq ana nəvazişini görməyəndə, ata nəvazişini görməyəndə özündən böyük insanlara qarşı onların elə bir sevgisi artır. Məncə, o sevgi Sona xanımda, məncə. Ola bilər. Hər halda sizin təqdimatınızda o cür. Elə götürmüşdür. Çox maraqlı yanaşmadı ya Şükufə xanım. Bu məqamda mən bir şey demək istəyirəm ki, siz indi deyirsiniz ki, Sona xanım ata sevgisi görməyib. Amma sizin evlatlarınız, tək qızınız, və iki nəvəniz o qədər xoşbəxt insanlardılar. Maşallahlar olsun. Mən necə xoşbəxtəm? O qədər seçilmiş uşaqlardılar ki, onların sizin kimi bir nənəsi var. Çünki o ünsiyyəti görən, bilirsiniz, mən ona Rəfiqə nənə deyirəm.
Mən şəxsən, mən bunu indi etiraf edəcəm. Mən şəxsən Şüküfənin timsalında nənəliyin necə olduğunu, qızlarla necə davranılması gərəkdiyini, onlara necə inam vermək gərəkdiyini mən məndən yaşda çox küçük olduğuna baxmayaraq mən ondan öyrənmişəm. Çünki bilmirsiniz o ünsiyyət nədir? O bir toy bayramdır. O elə bir haldır ki, hamı bir-birini ürəkdən sevir. Elə yaxınlıqdır ki, insanlar bir-birini az qala ki, belə gözünün yağını bir-birinə vermək istəyir. Bu və bu yalnız öz uşaqlarına ya da öz nəvələrinə qarşı deyil. Şüküfə xanım kimi xala, arxa olan xala, Şüküfə xanım kimi xəstə qardaşı oğlunu düşünən və onun sağalmağı üçün əlindən gələn və gəlməyən hər şeyi eləyən bir bibi mən tanımıram şəxsən. Bu da Allahın bir lütfüdür ki, belə bir xasiyyət verir. Bu insanda elə bir mülayimlik, elə bir Allahdan gəlmə, sevgi, paylaşım, elə bil ki, xəmri ondan yoğrulub və hər kəsə ondan pay düşür, o cümlədən bizə də. Mən məsələ öz payıma da deyə bilərəm ki, mən Şüküvəni tanıdığım üçün, onunla yaxınlıq etdiyim üçün, onun həyat tərzini, onun düşüncə tərzini özüm üçün bir material olaraq, bir nə bilim, nümunə olaraq analiz etdiyim üçün çox xoşbəxtəm. Çünki açığını demək lazımdır. Azərbaycan xalqı çox istedadlı xalqdır. Biz həqiqətən bir çox şeydə irəlidəyik. Amma istedad hələ hər şey deyil. Bəli. Aktrisa olmaq üçün istedad bir zəmindir, bir platformadır. Amma onun üstünə intellekt, onun üstünə dünya görüşü, onun üstünə insancılıq, onun üstünə mehribançılıq, onun üstünə logika, onun üstünə nə bilim kvintessensiya deyilən bir şeyi anlamaq. Bütün bunlar üst-üstə gələndə yalnız aktrisa ya da gözəl aktor olabilir. Siz elə incə bir məsələyə toxundunuz və o qədər anında yerində toxundunuz ki, sanki bizlə bir yerdə bu proqramı hazırlamışsınız. Biz indi Şüküfə xanıma bir sürpriz hazırlamışıq. Bu çıxışınızdan sonra o sürprizi təqdim eləməyin güzel, məqamıdır. Bilirik ki, Şüküfə xanımın övladı Moskvada yaşayır. Bəli. O, Bakıda yaşamır. O səbəbdən o bizim verilişimizdə özü iştirak eləyə bilməsə də virtual olaraq biz müsahibə almışıq Həcər Ağayevadan, Şüküfə xanımın övladından. Gəlin görək nə danışıb sizin haqqınızda Şüküfə xanım. Bu gözəl andır. Mən onun yanında özümü təhlükəsiz, arxayın, rahat hiss eləyirəm. Uşaqlıqdan indiyənə qədər bu his mənimlədir. Bilirəm ki, nə olursa olsun, mənə həmişə dəstək olacaq hər şeydə. Mama çox güclü qadındır. Bu həyatda qazandığı hər şeyi özü əldə edib, öz istedadı ilə, öz ağlı ilə çox çətinliklər, haqsızlıqlarla rastlaşıb. Amma bu onun dünyaya, həyata, insanlara qarşı sevgisini heç bir qram da azaltmayıb. Xırdacı bir günün açılması, küləksiz bir hava olsun, yeni bir günün başlanması ona böyük bir sevinc gətirir. İllər ötüb, mən indi başa düşürəm, amma yenə qədər çətin idi. Çox aktiv iş rejimi var idi. Səhər məşq, axşam tamaşa, belə hər gün. Tamaşadan gec gəlsə də yenə. Səhər tezdən durub mənə səhər yeməyi hazırlayırdı, məktəbə aparırdı. Evimiz həmişə tərtəmiz, səliqəli idi. Günorta yeməyi, axşam yeməyi həmişə hazır idi. Mamanın tortları, piroqları, onların ətri indiyənəcən hiss eləyirəm, xatırlayıram. O zaman bu mənim üçün normal idi. Yəni, düşünürdüm ki, belə də olmalıdır, belə də lazımdır. Amma indi özümün ailəsi olandan sonra, özümün uşaqları olandan sonra mənə möcüzə kimi gəlir. Necə mama bunları hər şeyi vaxt tapıb çatdırırdı və nə qədər yorğun olsa da yenə də özündə güc tapıb gülər öz qayğı keş anaydı. Və bundan da belə həmişə gözəl, baxımlı idi. Bu illər
Zərif mənə həmişə nümunə olub indiyənə qədər və ümumiyyətlə Şükrə xanım mənim üçün gözəllik, zəriflik, qadınlıq simvoludur. Bu güclü qadının içində çox həssas, incə, kövrək bir qəlb gizlənir və bunu ancaq yaxın və səmimi qəlbdən onu sevən insanlar bilir. Mam, mən sənə ən əsas, süpür, möhkəm can sağlığı arzulayıram. Heç yerin heç vaxt ağrımasın, həmişə güləriz olasan. Belə maraqlı, gözəl verilişlərdə iştirak etmək üçün razılığı verəsən, sənə ekranda baxaq, sevinək. Və ən böyük arzum odur ki, sevimli nəvələrin toyunda rəqs eləyəsən. Mən bilirəm ki, inanıram ki, belə də olacaq. Vaxtı gələndə tələsməyək, amma belə də olacaq. Və sənin nəvələrin sənə salamını göndərmək istəyir. Şükula, salam, da var mı yox? Şükula, biz səni çox sevirik və çox darıxmışıq. Birazdan görüşəcəyik. Öptüm. Öpürü sənim amam. Hamıya Moskvadan salamlar. Gözəl sürpriz idi. Duyğulandız deyəsən. Duyğulanmamaq. Nə var, nə yox. Gözəl. Çoxdan görmürsüz, yəni belə nə vaxtı gəlmirdi? Pandemiya. Pandemiyadan. İl yarımdı. Hə. Darıxmısınız təbii ki. İmtihan verir. Şükufə xanım, deyirəm bu sürprizləri saxlamayaq, davam eləyək. Biri də var. Bundan da oyanı sürpriz, hə? Amma var. Biz bayaq Elmira xanım, onun o qayğı keçliyindən danışdı Şükufə xanımın. Onu tələbə vaxtında mən də və mənlə bir yerdə oxuyan qrup yoldaşlarımız da hiss eləmişik öz üzərimizdə. Və bizim qrupdan çox uğurlu tələbələr çıxdı, hansı ki onlar bugün sənət dünyasındadırlar və fəaliyyətlərini davam edirlər. Bax, bizim qrup yoldaşlarımızdan biri, bugün Gənc Tamaşaçılar Teatrının aktyoru və uğurla orada fəaliyyətini davam edir. Yenə də Şükufə xanım kimi biz müəllimənin əlindən su içmişik. Anar Səfiyev. Mən Anarı dəvət eləyəcəm. Studiya, buyursun. Anar, gəl, gəl, əziz dostum, gəl mənim yerimə. Bax belə, bizim tələbə yoldaşlarımızdan biri. Buyur, Anar, gəl, əyləş. Salam, gəlin, buyurun. Gəl, əyləş. Anarın da sözsüz ki, deyəcək sözləri var. Xoş gördük səni, əziz dostum. Nə vaxtı görüşmürdük, buyur. Salam. Heç değişməmişsən, ay Anar. Xoş gördük sizi, bizim gözəl müəlliməmiz, tələbkar müəlliməmiz. Mənim yaddaşımda doğrudan Şükufə müəllimə tələbkar müəllimə kimi qaldı. Müəllimədir. Bəli, biz çox qəribə bir şey oldu. Üniversitədə bizə Vidadi Həsənov dərs deyirdi, Vidadi müəllim, Fərhad müəllim. Sonra müəyyən zaman ayrıldı müəllimlər, Vidadi müəllim. Mən Şükufə xanım, Toçun filmlərdəki kim oldu da? Yəni, mən belə, niyə öz müəllimimiz vardı filan? Bir də ayıldıq ki, biz Şükufə müəlliməni sevirik. Doğrudan, yəni necə, elə bir ki, qaldığı yerdən qrupu, belə deyək də, mən deyirdim, çətin olar falan belə, bizim öz müəllimimiz var və mən doğrudan da gördüm ki, həm tələbkar, həm də, yəni biz sevdiyim müəllimən. Doğrudan, yəni mən... Doğrudan sevdiyim və inanın, o sevgi günü bugünəcən davam eləyir. Əvvəl belə, sonra adam bir də baxırsan ki, nə vaxt oldu ki, sən müəlliməyə öyrəşdin, yəni sevdim müəlliməni və qrupu da... Doğrudan elə. Sanki qatil tamaşası burada indi belə söhbəti gedir. Qısa aradan sonra yenidən görüşəcəyik. Və Anar, mən sənin sözü və qüvvət bir şey də deyim, bu heç birinizdə qalmayıb. Mən bilirəm ki, uşaqlardan soruşdum, bu təkcə məndə qalıb, mən onu gətirdim bugün verilişə. Şükufə xanım həm də bizim kursa neynədi, əlim əlim. Heç bir qrup üçün afişa, tamaşaya proqram hazırlanmırdı. Gəlirdik, diplom tamaşamızı oynayıb getməliydik. Şükufə xanım bizim qrupun tamaşası üçün proqram hazırlatdı. 2001-ci ildə, baxın, bu proqramı Astrovski İstedadlar və Pərəstişkarlar, aktyor sənəti müəllimi Şükufə Yusupova. Bu məndə qalıb əziz xatirə kimi Şükufə xanım. Mən bugün gətirdim ki, baxaq, verim sizə bir baxın, oxuyun. Hə, içindəkiləri görün, burada necə adamlar var, necə insanlar var. Sizin bizim üçün... Yesin adı da çox simvolikdir. Hazırlandığınız... Afişa? Afişa yoxdur. Mən təkcə proqramı qoruyub saxlaya bilmişəm. Afişanı bilirsiniz kim çəkmişdi? Elçin. Mehdi Məmmədovun oğlu. Görsünüz ki, amma əfsus ki, məndə afişa yoxdur, təkcə proqramı saxlaya bilmişəm. Evimiz bir-birimizin yanında idi. Gəlmişəm Elçin, bəlkə sabah mənim uşaqlarımın imtihanıdır. Onun da əlində mühüm işi var idi. Onu qırağa qoydu,
Haraşo. Çekti getirdim ben onu. Doğrudan. Sevgiyle çektim. Güzel. Aa, tələbələrlə olan görüşdən qadınlardı. Yoxsa məşqdir bu, məşqdir deyəsən. Yox, yox. Yox, hazırlıqdır. Bəli, səhnə arxasında tamaşaçılar. Şükrə xanım, görün nə qadrlar var bizdə. Çox əla. Bax, həyəcanlanır, bizim səhnəyə çıxmağınıza dəqiqələr qalır. Bu bir müəllimənin bizim haqqımızda həyəcanıdır. Görün necə bax, valla bizdən çox həyəcanlanırdı. Bu da artıq finaldır. Anar, xatırlayırsan da tamaşa bitir. Şükrə xanım gəlir bizi təbrik eləməyə. Xalq artisti Fəxrəddin Manafov görək Şükrə xanım haqqında nələr söyləyib. Telefonu qaldırıb hər dəfə, hər zaman Şükrəni yığanda hiss edirəm ki, üzümdə, simamda bir təbəssüm əmələ gəlir. Çünki bilirəm, indi bir neçə dəqiqədən sonra telefona cavab verəcək və ilkən qulaq səsli gülüşü gələcək. Artıq neçə illərdir hər dəfə mən Şükrəni yığanda onun o gülüşünü gözləyirəm. O məni çox sevindirir. Şükrəni ilk dəfə aktyor evində, hələ uzun-uzun illər bundan öncə tələbəlik dövründə görüşmüşəm. Görüşmüşəm deyəndə o zaman heç bir təmasımız, münasibətimiz olmayıb. Sadəcə mən aktyor evində işləyirdim və aktyor evində mütəmadə dərslər keçirdi. Bilmirəm, Mehdi müəllim, Məmmədovun kursuydumu, hər halda şükür sən, bunu daha yaxşı yanındadır. Və yaxud Cabir Səfərovun kursuydu. Və hər dəfə, deməli, aktyor evinə gələndə, o məkana gələndə dərslərə bütün bina bilirdi ki, artıq bu kurs dərsə gəlib. Çox səsli bir küylü kursu idi. Və mən hər zaman qaçıb çalışırdım onlara, baxam, seyr eləyəm. Çünki mən hələ tələbə deyildim. Daha doğrusu, mədəni maarif şöbəsində idim, aktyorluqdan kəsilmişdim. Və gedib onlara baxırdım ki, əsəd aparırdım, deyirdim, bax, gələcəyin oxuyub aktris, aktyorları olacaqlar. Və elə bir maraqlı mənzərəni sezirdim hər zaman. Qaraqdan baxanda artıq, demək, oğlanlar hələ bir obrazdaydı. Artıq bunlar Romeo idi, kimisi, nə bilim, Hamlet, kimisi Karol Lir, qızları Antigona, Ofeliya, Sevil və s. Amma aralarında bir maraqlı və çox cazibədar, qəribə bir qız var idi. Retro, klassik dəbdə retro geyinən, özünə məxsus bir manerası, davranışı, yerişi, hər zaman fikrə dalmış, özündə özünə varmış bir gənc, çox maraqlı bir qız. O insanı cəlb edirdi. Mən ona böyük bir maraqla baxırdım. Deyirdim, görəsən, bu aktrisa hardandı? Yəni, bu tələbə hardandı, hardan gəlib? Heç Azərbaycanlı qızlarına bənzəmirdi. Və qəribə bir səsi var idi. Bugünə kimi də o səs Şükrədə. O səs, indi bu megabayt decibel ilə danışırıq da, onların o səsli küylü kursunda o səs çox nadir hallarda eşidilirdi, amma eşidiləndə çox maraqlı idi. Bütün o səsli küylü səslər elə bil yoxa çıxırdı və onun o mülayim, həzin səsi gəlirdi. Hər zamanda fikir verəndə
çok fikre dalmış. Her zaman neyse düşünen bir, sanki Fransız veya Rus klasiklerinin eserlerinden, romanlarından, o misralardan düşen bir kadın kahramanı, bir periydi. Şükür böyle yadımda kaldı. Aktörlerinde, telebeleri devrinde. Sonra Şükür'ünü görmedim. Ama bilirdim ki artık teyinatlar olup, yakin Milli Tiyatr'dadır veyahut haradasa. İller keçdi. Hemen onu kinoda gördüm. Tütey Ses filminde gördüm. Rasim Erlim'in vesaire filmlerde onu gördüm. Ve uzun illerden sonra İbrus Tiyatrı'nda təxminən bir 10 ilə yaxın bir yerdə bir tamaşa, şirə bənzər tamaşasını oynayırdıq. Demək olar ki, tam bir akt, bir pərdə bizim əlimizdə idi Şükürlə mənim və biz o aktı, o pərdəni bir yerdə oynayıb sona gətirirdik. Hərdən mən özümə hətta xuliqanlıq da rəva bilirdim. İndi deyirəm, yəqin Şükürə gülürsən orada. Demək, diyaloqların arasında hərdən yaxınlaşıb gözünün içinə baxırdım və səs demədən ağzımı açıb yumub nəsə bir oyun oynayırdım. O da güclə özünü saxlayırdı. Sonra tamaşa bitəndən sonra deyirdi, ay Fəxrəddin, bəsdir də, oğundurursan, güldürürsən, qoymursan, iş deyim. Şükürə o simalardandır ki, səhnəyə və yaxud ekrana çıxanda istər-istəməz səni özünə cəlb edir. Seyirci onu görəndə artıq sona qədər, o işini bitirənə qədər ondan gözünü çəkə bilmirsən. Xarizmatikdir. Çox magiyası var Şükürfənin. Şükürfə dəyişilmir, dəyişmir. Yəni, nə mənadır? Zaman getdikcə, əlbəttə ki, bax, şəhər dəyişilib. Teatr və kino başqalaşıb. Bir çox şeylər dəyişilir. Şükürfə, sən də əlbəttə ki, dəyişilmirsən, amma vizual. Amma bir şey var, insanı yaşadan bir şey var. O da ən çətini və ən dürüstüdür. Onu saxlayıb qorumaq, onunla ömrünü yaşamaq bu hər adama havalı deyil. O, insanın ruhudur. Təmiz, pak ruhu. Mən ona intibah ruhu, ilkin ruh deyirəm. Bu mənada Şükürfənin ruhu heç dəyişilməyib. Necə varsan, elə eləsən. Bilirsiniz, Amerikada belə bir mükafat var. Ona deyirlər, müstəqil ruh, yəni mükafatın adı müstəqil ruh. Azad ruh, mən indi tərcümə eləyirəm. Azad, müstəqil ruh. Şükürfə müstəqil, azad ruha malik olan bir şəxsiyyət, bir insandır. Belə bir fikir var. Yəni, bu məişətdə, bizim sənətimizdə hər dəfə deyilən bir fikirdir. Deyirlər ki, oynanılmamış rol və yaxud gələcəkdə bir oynanılacaq bir rol. Amma mən Şükürfə sənə deyim, sən həyatının ən böyük, ən vacib rolunu oynamışsan və oynayırsan. O da sənin öz şəxsi həyatındır. Sən Şükürfə Yusupovasan. Və bu hər şeyi deyir. Mən hər zaman izin versən, telefonda sənə Şükürş deyirəm. İndi də deyim, Şükürş, Şükürfə, Şükürfə xanım. Mən səni çox istəyirəm. Bağrıma basıram, uğurlar arzulayıram. Öpdüm səni. Şükürfə xanım, siz xoşbəxt bir qadınsınız, xoşbəxt bir aktrisasınız. Baxın, nə qədər sevənlər var və ən əsası da siz hamını sevirsiniz. Və həm işinizi, həm ailənizi, həyat yoldaşınızı, bacınız uşaqlarını, gözəl xaladı dedi, gözəl rəfiqədi, rəfiqələrinizi.
Və tələbələriniz indiyə qədər xatırlayırlar. Siz fikir verirsinizmi ki, veriliş başlayandan sonra Salincə coşku ilə danışır. Mən qonaq kimi bir növ özümü hiss edirəm. Çünki bu da sizə olan sevgidir hamısı. Yəni, onun sevgisi aşıb daşır bu içindən. Ona görə biz belə hesab edirik. Təbii ki, siz də xoşbəxtsiniz, elə deyilmi? Əlbəttə. Çox gözəl, çox gözəl. Qadın üçün bundan böyük bir şey ola bilir, insan üçün bundan böyük bir şey ola bilməz. Doğru. Sadəcə, deyirəm, tək kişi, qadın fərqi yoxdur. Yoxdur, doğru. Böyük sənətkar, əqiqətən öz sənətini bilirsə, xüsusilə aktyordan danışırıqsa, o həyatda da xoşbaxtsa, səhnədə də xoşbaxtsa, bu tapıntıdır, bu hamıya qismət olan deyil. Yəni, mən ona görə hesab edirəm ki, Şükrə xanım doğrudan da həyat sevərliyi, bayaq Aydın müəllimin deyir, çox möhkəm xanımdır, möhkəm qadındır. Mən onun uzun illər, biz hər bir müşahidə eləmişik, müşahidə eləmişik həyata münasibəti. Ən gərgin vaxtlarında da Şükrə xanım heç vaxt sönməyib, heç vaxt ümidini itirməyib. Və mən hesab edirəm ki, doğrudan da, yəni o güc, o qüdrət, həm də onun sənətinin güclü, qüdrətli olmasına səbəb olur. Bu elə belə deyil, hər şey bir-birinin o qədər bağlıdır. Yəni, heç nə o birisindən asılı olmadan əmələ gəlmir. Onlar mütləq bir-birini tamamlayır. Şükrə xanımda şükür ki, bütün bunlar var, bu keyfiyyətlər var və ona görə də... Bütün bunlarla yanaş. Şükrə xanımda elə bir vətən sevgisi var ki, 44 günlük müharibədən sonra, bizim qələbəmizdən sonra, 2 gün o qələbənin üstündən keçərkən, mənə zəng elədi Şükrə xanım, yenə öz gülüşü ilə, yenə o sevinci ilə dedi ki, Aydın, mən qurban kəsmişəm. Bu onun doğrudan doğruya böyük vətən sevgisini öz ürəyində daima gəzdirdiyini və çox belə fahiş eləmədiyinin bir nümunəsidir. Bəs bizim o məğlub dövrümüzdə Şükrə xanımın çəkildiyi film, Ümid filmi. Bilirsiniz, bax, mən bəlkə də bayaq kilodan danışdıq, dedim ki, Şükrə xanımın bəlkə ən gözəl rolü Ümid filmində o anadır, evladını itirmiş ana. Orxan Fikrətoğlunun senarisidir, Gülbəniz Əzibzadənin filmidir. Şükrə xanım, mən bilirəm ki, o evdən, o zaman çox ağır vaxtlar idi, evdən o qadının kostyumunu geyinib gedirdi çəkilişə. Evdə geyinirdi, o kəlağayını bağlayırdı, olur o geyimini kənd qadınının və çəkilişə gedirdi. Maşın evimizin yanından keçirdi. Biz hamılıqdan çox ümid edirik və inanırıq ki, Şükrə xanım hələ səhnədə bizim üçün neçə-neçə gözəl obrazlar yaradacaq. Şükrə xanım, gecəniz, bu yaradıcılıq gününüz mübarək. Siz və sizin gözəl rəfiqələriniz üçün də biz bu gözəl gül dəstələrini təqdim edirik. Ağ çiçəyimə sonsuz təşəkkür sənətkarlara bu qədər böyük sevgi ilə, hörmətlə yanaşdığı üçün. Çox sağ olun. Gəlin söhbətimizi Əminə xanımla davam edək. Əminə xanım, buyurun sizin gözəl bir söhbətiniz və şeiriniz. Mən Şükrəni həmişə Şükür adlandırıram. O da mənim adama başqa cür deyir. Və bugün mənim burada olmağım fikirləşirdim. Necə və nə deyəcəyəm? Və mənim fikirləşdiyim, demədiklərim, ürəyimdə qaldığım sözləri bizim burada oturan, çox sağ olsun bu Aydın, Əli müəllim, Sabir dedilər. Amma mən əvvəldən, heç onlar, mən bütün obrazlar bu sənin çox təəssüf ki, görməmişəm. Amma əvvəldən sən mənim həyatımda və teatr sənətində, kino sənətində ayrı-ayrı yerlərdə ayrı-ayrı rollarım var. Və bayaq dedim, mən sənə dost demirəm, mən sənə rəfiqə demirəm. Sən onların hamısını elə hamarlamışsan ki, doğrudan da bugün bizim buraya yığılmağımız şəxsən mənə çox şey anlattı. Və Aydın danışdıqca, mən çünki bütün tamaşalarını onu görməmişəm. O Sara Bernarı görmüşəm, o Siyavuş Aslanla olanı, onları görmüşəm. Yəni, və yaxşı ki, dünən də evdə fikirləşmişəm ki, heç Sara Bernarı da işitmişim ki, mən o əsəri ümumiyyətlə ədəbiyyatı çox oxumuşam, bilirəm. Və Shakespeare'in bir sonetini sənin bu əziz günündə sənə ithaf edirəm. Çox diqqətlə fikir ver, çünki Shakespeare-i anlamaq çox çətindir. Buradakılar Allaha şükür, hamısı ağıllı insanlardır. Ona görə onu hər kəs düz deyir, Miriçka. Əlbəttə ki.
eşkin məşəlini qoyub yanına, bir gün eşq Allaha yenə yatırdı. Bu vaxt ilahələr gəldi yan-yana, saflıq könül alıb, kədər satırdı. Allaha yavaşca yanaşıb bu hanı, onlardan birisi məşəli aldı. Təmiz ürəkləri yandırıb yaxan bu odu, aparıb tez suya saldı. Su qızdı, məlhəmə döndü büsbütün. Çimib şəfa tapdı hər cür xəstələr. Eşqin ateşinden kurtarmak için suda ben de çimdim, yuyundum, heder. Suda hüner hani eşki soyuda, eşk odu yandırır soyuq suyuda. Çok sağ olun. Çok sağ olun. Bugün Şüküfə xanımın ünvanına o qədər gözəl sözlər səsləndi və onlar gəlişi gözəl sözlər deyil idi. Biz çox sevinirik ki, həqiqəti olanları əlim-əlim olduğu kimi tamaşaçılarımıza danışdıq dedik. Və yekuna doğru addımlayırıq. Hər bir qonağımızın ən sonda Şüküfə xanıma qulaq asacağıq. Bugünkü görüşlə, bugünkü bax bu xoş dəqiqələr anlarla bağlı və özəlliklə Şüküfə xanımla bağlı yekun fikirləriniz. Əlim-əlim, başlayaq elə sizdən. Bilirsiniz, biz adət eləmişik bəzən əsl istedadlar kölgədə qalır və yaxud onun haqqında danışılmır. Çünki o istedadlı adamın özünün də təqsiri var bu məsələdə. Yəni ki, o özünü çox qabağa soxmağı sevmir. Şüküfə xanım belə adamlardandır və bu günləri doğrudan da onun haqqında söhbət eləyəndə mən bilirəm ki, o bundan həm zövq alır, həm də biraz əziyyət çəkir ki, onun üzünə bu qədər tərifləyirlər. Amma bunlar qalsın bir tərəfdə, mən öz sözümü deyəcəm. Mən çox xoşbaxtam, xoşbaxt dramaturqam ki, Şüküfə xanım kimi aktrisa mənim iki əsərimdə baş rolda oynayıb. Bu, böyük xoşbaxtlıqdır, hər dramaturqa nəsib olan deyil. Və mən demirəm ki, arzu edirəm daha bir əsərimdə oynasın, bu biraz ağ olar. Amma təbii ki, bu arzu istək içimdə var. İçimdə var və Şüküfə xanımdan əlbəttə yenə deyirəm ki, elə indiki halda da xoşbaxtam ki, mənim iki əsərimdə baş rollarda ifa eləyib və onlar bizim teatr tariximizdə məhz aktyor oyunu sayəsində yaşayacaq. Siz də sağ olun. Uğurlar sizə. Çox sağ olun. Ki, sizin kimi bir dramaturgumuz var. Siz də çox sağ olun. Təşəkkür edirəm. Buyurun, Elmirə xanım. Mən nə deyə bilərəm? Mənim həyatda tək bir bacım var. Mən bütün səmimiyyətimlə deyə bilərəm ki, Şüküfə mənim ikinci bacımdır. O qədər yaxındır, təbiəti, davranışı, dünyanı anlaması mənlə o qədər səslənir və o qədər polifoniya yaradır ki, onunla səsini iki gün eşitməyəndə o mülayim sözlərini, o gülümsəməsini, o pozitiv enerjisini almayanda özümü elə bil ki, qərib hiss eləyirəm. Çox şeylər danışdıq bugün. Sənətkar haqqında, insan haqqında, qadın haqqında, ana haqqında. Amma yenə də bunların arxasında o qədər geridə qalan şeylər var ki, bizim Şüküfə çiçəklərlə danışan insandır. Bizim Şüküfə öz pişiyinə zəfəran adı qoyan bir insandır. Bunlar, bu incəliklər, bu qəlb, necə deyim, ovqatı. Bəzən düşünürsən ki, mənim bacım həqiqətən bir çox dəfə dilə gətirib ki, sanki bizim dönəmdə, bizim dövrdə, bizim bu keçməkeşli həyatımızda, bu baş verən çalxantılarda heç birində Şüküfə yoxdur. Şüküfə tamamilə, necə deyim, işıq parlayan bir işıq kimidir. Və bunu görməmək, buna dəyər verməmək, bunu vaxtında və ən mükəmməl şəkildə istifadə etməmək mənə elə gəlir ki, rejissorların ən böyük qəbahətidir. Onların uduzmaq dərəcəsində bir addımıdır. Çünki bu aktrisa bir daha nə zaman bu səpkidə bir aktrisa səhnəyə gələcək və o nə gətirəcək, heç kəs bilmir. Bugün Şüküfənin Allaha şükür ən verimli sənət baxımından, ən verimli çağlarıdır.
bağda oturmak güzel bir şeydi. Təbiyyətli qarşı-qarşıya olmaq çox gözəl bir şeydir. Amma bunun o biri tərəfi də var. Bizi məhrum eləyirlər, tamaşaçıları məhrum eləyirlər. Ona görə mən çox arzu eləyirəm ki, Şüküfənin sənəti bundan sonra da bizim qəlblərimizə toxunsun. Şüküfənin səsi, danışıq manerası, davranışı, səhnə mədəniyyəti başqa gənc aktyorlara və xüsusən də aktrisalara bir örnək olsun. Və onlar da elə bir həyat yaşasınlar ki, bir masanın arxasında toplaşan dostlar bir-birindən daha çox onun haqqında danışmaq istəyirlər. Çox sağ ol Şüküfə. Çox sağ ol ki varsan, çox sağ ol ki mənim həyatımdasan. Çox sağ ol. Sağ ol. Sağ ol. Çox sağ ol. Aydın müəllim, buyurun. Elmira xanımın bu belə çıxışından sonra mən çox qısa danışacağam. Bu veriliş qutaracaq. Bu çəkiliş bitəcək. Biz buradan gedəcəyik və mən evə gedən kimi Şüfə xanımın zəngini gözləyəcəyim. Salamış davam. Nə gözəl. Mən də sənin zəngini gözləyəcəyim. O çoxdur amma, bugün iş Şüküfə çox xanım. Belə, amma çox belə. Mənə də deməli, keçən dəfə biz telefonundan sonra dedi, gəl bağa, indi başa düşdüm onu mən. Sən demə o çiçəklərlə danışır. Mən elə bilirdim ki, məndən çox çiçək sevən yoxdur, amma sən çiçəklərlə də söhbət edirsən. Əzizim, söhbətlərə davam elə. Bəli, çox sağ ol. Bəli. Güzel. Buyurun, səbəb. Mən Şüfə xanım, mən özüm sizə zəng eləyəcəm. Mən yo indi problemdir WhatsApp-la da danışa bilərəm. Şüfə xanım doğrudan qeyri-adi insandır. Mən insan kimi deyirəm. Bilirsiniz necədir? Onun Şüfə xanımın səhnədə, kinoda gördüyünüz obrazları nə qədər zabitəlidirsə, nə qədər ciddi, tələbkardırsa, amma insan kimi Şüfə xanım həyatda o qədər incədir. O qədər, bir də çox gözəl yumor hissi var Şüfə xanımın. Bilirsiniz nəyə görə? O ən, necə deyim sizə, yorğun halında belə, mən Şüfə xanımdan yollaşdıq eləmişəm yola, uzaq yol gedəndə, mən danışırdım, maraqlı əhvalatlar danışırdım, Şüfə xanım onlara çox gözəl reaksiya verirdi. Bu da mənə ruh verirdi, mən yenisini fikirləşirdim. Şüfə xanım həm də gözəl dinləməyi bacarır, həm də Mən elə gəlir ki, səmimi idi o yumor hissi də, çox gözəldi. Şüfə xanım doğrudan insan kimi də, yəni sənətkar kimi artıq hamısını dedik, hələ deyəcəyimi sözləri. Onlar bir söz də deyim, bayaqları Şekspirin sənətindən oxudu və mən də Mövlana'nın sözü ilə tanımlamaq istəyirəm, deyir, eşqdə ol ki, həmişə diri qalasan. Bugün Şüküfə xanımı eşq yağışına tutmuşuq. Eşq, gözəl. Aydın məlum doğrudan gözəldir. Eşqdə ol ki, diri qalasın. Eşqdə ol ki, diri qalasın. Şüküfə xanımın ruhu həmişə, bax, həmin o eşqdədir. Teatr eşqidir. Mən universitetdə mənə dərs demiş, bütün müəllimlərimdən qürur duyuram. Şüküfə xanımdan da həmçinin. Belə bir sözlə deyim. Bir gün teatrda söhbət edirdik, bir rejissora dedim ki, mən bir dənə nümunə deyim də, yəni, bax, aktyor Dram teatrında bəs ən yaxşı aktyor necə olmalıdır? Dedi, deyirəm, aktrisa necə olmalıdır? Bax, Şüfə xanım kimi. Mən sözə deyirəm ki, mənə dərs deyib, mənə dərs deyib. Adam o qədər deyib, lan. Rejissorumuz deyir ki, Şüfə xanım kimi. O səhnədə nə elədiyini bilir. İndi kim yadımdadır. Elə bir söz dedi. Həmən mən deyirəm ki, mənə dərs deyib, mənə dərs deyib. Mən doğrudan qürurlanıram bütün müəllimlərimlə də, Şüfə xanımla da. Doğru, Anar, çox sağ ol. Tabii, yaxşı. Və yekunda Şüfə xanımın özünü dinləyək. Şüfə xanım. Bugünkü bu gecədən, bu görüşdən nələr qaldı sizə? Necə təsir bağışladı sizə? Necə təsir bağışlayacaq? Hamınız o qədər tərif sözləri deyirsiniz, mən nə bilim. Biz həqiqəti deyirik. Bunu çox gözəl, çox gözəl. Bilirsiniz, həqiqət elədir ki, belə bir kəlam var, Konfutsunun kəlamında var ki, hər insan Həyatda olan hər şeydə gözəlliyi var. Amma o gözəlliyi hər insan görməyə bacarmır. Hər adama nəsib olmur. Siz o qədər gözəllikdən danışdınız. Çiçəklərdən,
həyatın gözəlliyindən. Mən sevirəm, doğrudan həyatı sevirəm. Necə olur olsun, hansı məqamlar olur olsun. Səhnədə işimdən zövq alıram, həyatda həyat eşqiylə zövq alıram. Hər bir səhərə, açılan səhərə şükürlər deyirəm. O güllərin ətrini hiss eləyəndə sevinirəm, doğrudan sevinirəm. Mənim sözüm nə ola bilər? Mən istərdim ki, bizim ümumilikdə, istədiyim insanların içində, xalqımızın içində olan insanlar həmişə üzlərində təbəssüm olsun. Təbəssüm gözəl əhvaldır. Gözəl əhval ağrı olmayan bir insandadır. Problemi olmayan bir insandadır. Ona görə mən istəyirəm ki, bütün insanların üzü təbəssümlə işıqlansın. Həyatımız o təbəssümlə açılsın və o təbəssümlə də bağlansın. Çox sağ olun, çox sağ olun. Yaxşı ki varsınız, yaxşı ki sizin kimi bir aktrisamız var. Qoy Allah da o gözəl təbəssümü sizin üzünüzdən heç vaxt əksik etməsin. Çox İndi bu pandemiyası sonra teatrlar açılar. Allah qoysa sizdən yeni-yeni gözəl-gözəl obrazlar yaratmağınızı gözləyirik. Sağ olun. Var olun. Siz sağ olun, çox sağ olun. Biz artıq verilişimizin sonundayıq. Hörmətli tamaşaçılar, bugün biz Azərbaycan teatrının və kinosunun ən istedadlı aktrisalarından biri, xalq artisti Şükufə Yusubova haqqında danışdıq və bugünkü verilişimizin sonuna gəldik. Və sonda Şükufə xanımın sevdiyi mahnılardan biri səslənəcək. Bəli, bu gözəl bir mahnıdır. Təranə Mahmudovanın ifasında sevdiyi səsdir. Pıçıltılar adlanır. Sanki Şükufə xanım üçün biçilmiş bir sözdür, ifadədir. Çünki o pıçıltı ilə belə gözəl danışığı bacarır. Və mən bir söz deyim. Şükufə xanım bizə təkcə kurs müəlliməsi olmadı. O həm də həyat müəlliməsi oldu. Və onun hər zaman işlətdiyi bir ifadə günü bugünəcən qulağımdadır. Şükufə xanım deyirdi ki, insanlar bəzən çörəyi tapdayıb keçirlər. Amma onlar düşünmürlər ki, bir vaxt gələ bilər ki, hər hansı bir gölməçədə o çörəyin qırıntısına belə ehtiyacları ola bilər. Yəni, insan dünəninə hörmətlə yanaşıb sabahına doğru alnı açıq getməlidir. Şükufə xanım, nə yaxşı ki, varmışsınız. Gürültülü sözlər deməyəcəm. Sadəcə, çox sağ olun ki, varmışsınız. Allah var eləsin sizi, həmişə səhnədə olun. Çox sağ olun. Gününüz mübarək. Çox sağ olun. Gecənin o üzündə bu çıltılar şəhəri var. Güləyin öz nəğməsi, dənizin öz nəğməsi. Pıçıldılar şəhərin quşlar, pıçıldıla qanat çalır, pıçıldıla nəfəs alır. Gecənin o yüzündə həyat ölüm qədər şirin. Karışır birbirine gecenin o üstünde. Hayat ölüm kadar şirin, ölüm hayat kadar acı. Gecenin o yüzünden.
Ölüm, hayat kadar acı, bu çılda ayı.